Bırakın, ha. Çünkü biz müdahale edirik. Aha. Değil mi? Bizde yayım olacak. Hem de aradaki Artık yayımlarda yayımdayım. feiste gidecek. Artık yayımdayım. Sabahınız hayır, aziz Şöyle. dinleyiciler. Salam əziz dinləyicilər, Texnopolis efirdədir. Proqramı Barama Media Azərbaycanın ən böyük mobil operator Azercell-in dəstəyi ilə diqqətinizə təqdim edir. Aparıcılarınız mən Aynur Kərimova və innovasiyalar üzrə ekspert İmran Bağırov sizi növbəti verişimizdə salamlayırıq. Dostlar, sizi hər zaman görməkdən biz xoşnutluq duyuruq, çünki biz şənbə günü Texnopolis olaraq sizin qonağınızıq. Bu sözün yeni çaları idi, hə? Xoşnutluq. Xoşnut sözünün kökündən danışa bilərik, bunu bizə yaza bilərsiniz. Texnopolis olaraq biz sizə faydalı olmağa çalışırıq. Biz hər şənbə günü saat 10-da tezdən oyananlara bir çağırırıq, deyirik ki, şənbə günündə faydalı olan şəkildə keçirin və özünüzü fayda qazanın, Bəli. Xeyirli olsun deyib istəyirik. Bəli, biz sizə şənbə günü səhər yeməyi təklif etmirik, şənbə günü idman təklif eləmirik. Sizə çox qəribə bir menyu təklif edirik, texnologiyalar təklif edirik. Səhər saat 10-da siz Texnopolisi dinləyirsiniz və ən yeni trendlərdən xəbərdar olursunuz. Bəli, biz fikirləşdik ki, mövzular çox maraqlı ola bilər, amma əlbəttə ki, elə mövzular olmalıdır ki, həm sizə cana yaxın olsun, eyni zamanda da texnoloji olaraq fayda doya bilərsiniz ondan. Ona görə də mövzumuzu seçdik. Mövzumuz nə haqqındadır, Anna xanım? Mövzumuz invaziv texnologiyalar və kardiologiyadır. Çox i̇nvaziv. Məşhur. Qorxulu sözlər deyirsiniz, Anna xanım. İnvaziv nədir, ümumiyyətlə? İnvaziv. Mən biləni, məndə olan informasiya görə qansız, ağrısız, kəsiksiz olan hansısa müdaxilələrdir orqanizma, amma bunu daha dəqiq öyrənəcəyik. Amma dəqiq. İmran, mən elə gəlir, sən sözü yayındırmağa çalışırsan, kosmik xəbər bizim deməli, əsas rubrikamız, kosmik xəbər. Azərbaycan mediasında kosmik xəbərin yeganə davamlı olaraq təmin edən bir təşkilat olaraq, Barama Media Texnopolis proqramı olaraq biz kosmik xəbəri verməliyik. Bundan əvvəl deyim ki, bizi Facebookda da izləyə bilərsiniz. Texnopolis.az səhifəsinə daxil olursunuz və orada bizi izləyə bilərsiniz. Bəli, radio format olaraq biz həm də vizuallaşmağa qərar almışıq. Ona görə həm Star TV-də, həmçinin də Facebookdan streaminglə bizi izləyə bilərsiniz. Deməli, bugünkü xəbərim deməli Space Adventures adında bir şirkətdəndir. Space Adventures şirkəti Amerika bazlı bir şirkətdir və bunların məqsədi nədir, dostlar? Adventures, macəralar və kosmik macəralar adı altındadır və yeni bir anlaşma haqqında məlumat verdilər. Keçən həftə dedilər ki, dostlar, 18 fevralda bu hadisə baş verdi. Dedilər ki, biz SpaceX-ə anlaşmışıq. SpaceX-in bildiyiniz kimi Crew Dragon kapsulu var. Artıq insanları çıxarda bilirlər. Artıq hər kəsə daha rahat oldular. Və dedilər ki, dostlar, biz onlarla anlaşdıq. Biz insanları birinci dəfə daha böyük hündür orbitə çıxardacaq. Normalda Beynəlxalq Kosmik Stansiya 410 km hündürlükdədir. Orada o orbitdə fırlanır. Dedi ki, biz insanları 1000 km-lik bir orbitə çıxardacaq. Bu insanın indiyə qədər olduğu orbitdən buna yaxın olan Gemini missiyasıdır. 1976-cı ildə olub. Ondan o tərəfdə olmuyor. Ondan o tərəfə biraz geçsəz artıq Marsdır, üzr istəyirəm, aydır. Ona görə deyir ki, biz o insanlar ora çıxardıq və 1 kilometrli orbitə, ha? 1 kilometr deyil, 1000 kilometr. 1000 kilometr. 1000 kilometrli orbitə çıxardacağıq və bu artıq yenə də pulları yığmağa başlayırlar. Dostlar, pullarınızı verin və artıq kosmik turist olmağa hazırlaşırlar və bizə elə gələr ki, 2030-cu il falana düşəcək. Xeyr, 2021-ci ildə bu uçuşlar planlanır və anons edildi. Ona görə pullarınızı biraz yığın. Biz də Azərbaycanlı milyonçulara mən səslənirəm, dostlar. Oranda görmək lazımdır. Deyirlər, oralar başqadır. Oranda görmək bir başqadır. Pullarınızı yığın, bəlkə sizi də ora apardılar. Ona görə belə. Çox sağ ol, təşəkkürlər İmran. Kosmik xəbərlərimiz hər dəfə, hər həftə daha yeni bir sferanı əhatə edir. Bu onu göstərir ki, bura yatırılan maddiyyat yəqin ki, öz nəticələrini göstərir. Bəli, bəli. Təşəkkür edirəm və biz gəlirik mövzumuza. İnvaziv texnologiyalar kardiologiyada və bizim qonağımız bu gün artıq studiyadadır. Elnur İsayev. Hoş gəlmisiniz Elnur, doktor Elnur İsayev. Sizə müraciətə çox rahatdır doktor, sadəcə hə doktor müraciət edirlər adətən. Daha necə müraciət edirlər? Doktor sözünün müxtəlif çalarları olaraq. Aha, yəni, həkim, doktor. Bəli. Və ay doktor, ay doktor. Ay doktor və bir qədər Elnur haqqında qısa məlumat. İmran dedi ki, bu məlumatı mən özüm verəcəyəm. Buyurun, İmran. Deməli, normalda necədir, dostlar? Tibb sahəsi, müxtəlif rəngləri, çalarları var və ya deyə bilərsiniz ki, yaxşı həkimliyə, göz həkimliyidir, qansızdır, nə bilim, nədir? Nə bilim, ürək kardiyoloq, ürəyə baxırsan, nə bilim, nə inirsən? Ürək sahəsində Elnur doktor artıq Azərbaycan Respublikası Tibb Universitetinin məzunudur. Daha sonra Türkiyədə böyük təcrübə keçib. Uzmanlıq keçib 5 il ərzində. Bəli, və bunun əsas xüsusiyyətləri də odur ki, tibbin ümumiyyətlə
müxtəlif tərəfləri var. Yani, doktor mənə deyəcək ki, nələr nələrdir. Amma bunun bir tərəfi də invazivdir. Invaziv odur ki, invade sözündən gəlir ingiliscədən. Yəni hücum eləmək və daxil olmaq, invade daxil olmaq deməkdir. Müdaxilə eləmək deməkdir. Yəni hər belə ürəyə tutub sənin ritmindən deməkdən əsas müdaxilə eləyib ürəyə və onun vəziyyətini yaxşı eləmək söhbət gedir. Çünki yeganə orqandır ki, yəni yeganə çox orqanlardan biri ki, aktiv şəkildə işləyir və işlədiyi müddətcə də ona müdaxilə eləmək çətindir. Doktor Əsəv, insan orqanizmi çox əslində bir kosmosa bənzəyir, çox böyük bir sahədir və siz birdən-birə məhz ürəyi niyə onu seçdiniz? Ha, bunun çox-çox dərin bir əslində tarixçəsi var deyəcəm mənim həyatımla əlaqədar olaraq, amma bu vaxt çatmaz bizim verilişimizin hamısını başa salmaq üçün. Mənim kardiologiya seçməyə məsəl səbəblərindən biri mənim ünsiyyətə daha çox üstünlük verməyimdir, bu bir ikincisi. Çünki adətən kardiologiya əslində xəstə ilə ünsiyyət sırasında daha çox təsir edə biləcəyin sahələrdən biridir. Yəni psixoloji və psixiatriyadan sonra mənə görə. Çünki burada insanla ünsiyyət çox vacibdir. İkincisi, kardiologiya özlüyündə təbabətin bütün hissələrini daşıyır. Yəni biz həm xəstələrin müayinəsi ilə, yəni diaqnostika hissəsi ilə, həm dərman müalicəsi ilə, həm cərrahi müalicəsi ilə, həm də invaziv müdaxiləsi ilə məşğul oluruq. Yəni, həm də ruhu ilə məşğulsuz yəqin ki. O tərəfi də var, psixoloji tərəfi də var. Çünki normalda kontingent orta və yuxarı yaşlı insanlar olduğu üçün onların psixoloji anlayışlı danışılmaq da çox vacibdir. Yəni, sosial məsələlər də çox müzakirə olunur əslində bizdə. O nöqtəyi nəzərdə hamısını bir yerdə cəmləşdirən, bəlkə də tək ixtisasdır. Ona görə kardiologiya tərəfə meyilləndim. Bir təbii ki, genetik olaraq ailəmizdə belə bir ənənə var deyə. Yəni kardiologiyanı mən heç bu rakursdan görməmişdim. Demək, belə çırp kardiyo, ürək ikinci beyindir həm də. Deyə bilərdim ki, hə. Yəni fəlsəfi yaxınlaşsaq təbii ki, hə. Yəni biz bura baxanda ürək mövzusuna doktor bir neçə sahə dedi də, yəni invaziv bunlardan biri idi. Obuslar necə idi? Biz dinləyicilərimiz onu xatırladı. Yəni obuslarımız belədir. Yəni normalda kardioloq özü əgər həqiqi mənada belə bu təhsilini bitirmiş kardioloqdursa, bu bölünmür. Həm xəstələrin müayinəsi, diaqnostikası ilə problemin nədir açıqlanması, ikincisi müalicəsi, dərman müalicəsi vasitəsilə, yəni təzyiqi varsa buna müdaxilə ehtiyacı yoxdur ilkin fazalarda. Dərman müalicəsinin təyini, təqibi. Üçüncüsü, əgər xəstənin vəziyyəti doğrudan ağırca xəstəxana şəraitində müalicəsi, əgər artıq dərmanlarla müalicə edə bilmiriksə, o zaman artıq invaziv müdaxilədən gedir söhbət. Harda ki, biz damarları açırıq, besmək yerləşdiririk. Dördüncüsü, cərrahi. Cərrahi necədir? Yəni, mini cərrahi deyək, çünki bunun üçün ayrıca ürək damar cərrahisi ixtisası da var. Mini cərrahi, dediyimiz bu pacemakerlərin və müxtəlif cihazların orqanizmin içində yerləşdirilməsidir. Texnologiyanın ürəyə yaxınlaşdırılması. Ən yaxın hissəsi orada texnologiyalara. Onlar vasitəsilə həm müalicə edirik, həm də müayinəyə davam elətdiririk. Monitorizasiyadan gedir. Demək, invaziv yanaşma ən son yanaşmadır belə çıxır ki. Biz kardiologiya ixtisasında ən top. Yəni ki, açıq müdaxilədənsə invaziv müdaxilə daha praktikdir, daha sağlamlığa yaxın bir şeydir. Bəli, nisbətən daha çətindir, çünki siz distansion müdaxilə edirsiniz, yəni damardan girirsiniz uzaq tərəfdən, amma ürəyin içində iş görürsünüz. Amma nəticə itibarilə... Yəni, dostlar, bir var ki, bu deyir, telefonun karapkasını açdığın artfon garantiyası gedir. Bir var telefonun karapkasını açmayaraq, uzaq məsafədən... Çox kobud. Mühəsədir. Çox kobud. Yəni, dostlar, ürək işləyə-işləyə, o yəqin ki, bir çoxlarınız o videoları görmüşsünüz. Adətən o deyirlər ki, o diskdə verdilər, deyir. Əməliyyatdan sonra diskdə mənim videomu verdilər. Otururlar ailəlicə, baxırlar o videolara. O videoda bir dənə belə tərpənən, belə ağqara bir dənə şəkil olur, üstündə ağaca bənzər bir şey olur. O ağaca bənzər, o ağacın damarlarının içindən bir dənə balaca belə kabel kimi bir şey gedir. Tel gedir. Tel gedir. O, hamı o telə diqqətlə baxır və bu səhnələrə mən bir neçə dəfə şahid olmuşam. Dostlar, bu bir incə sənətdir. Bu sadəcə o telin sağa-sola hərəkəti deyil. Orada ciddi bir iş gedir və bunu öyrənmək üçün bir doktora neçə il vaxtı lazımdır bu əməliyyata qədər gəlib çıxması üçün? Minimum 10. Minimum 10 il. Sizdə 5 il artı keçib, hə? Yox, məndə də mən 2011-ci ildən etibarən aktiv olaraq bundan məşğul olmuşam. Təhsilimi bitirdikdən sonra. O hissəni də 5 illik təhsillə əlavə eləsək, heç institut təhsilini saymıram. İxtisasdan gedir söhbət artıq. 14 ildən sonra. Siz gerçək uzmansınız artıq. Deməli, baxın, 7 il universitet təhsili, ondan sonra da 15 ildə bu işlərlə məşğul olmaq lazımdır. Ona görə bir insan həyatını 25 ilin verəcəksən ki, deyəcəksən ki, abi, gəl o sənin o ürəyə və o şeylə telinlə mən baxım. Çox üzr istəyirəm, böyücəm səsindən dediyinizi.
problem ona ibarət ki, bitmir. Təhsil bitmir. Yəni biz əgər bununla məşğul olmaq istəyirsə və əgər işimiz texnologiyalarla əlaqədardırsa ki, tibbi texnologiyalar çox sürətlə yenilənirlər, biz hər zaman davam elətdirməliyik təhsilimizi. Dolayısıyla davamlı olaraq təhsil davam edir. Yəni təəssüf kimi deyək və ya əksinə deyək, çünki bir paradigma var, bütün dünyada da var o. Bir ki, ağıllı doktorlar, yəni təcrübəli həkimlərin yetişmə müddəti çox uzundur və yetişdiyi müddət ərzində də iki iş görməlidir. Ya əməliyyat mı eləsin, ya yeni şeylər mi öyrənsin. Öyrənmədə geciksə, gələcəyi yaxşı olmayacaq, əməliyyat eləməsi insanlar öləcək. Və bu paradoks həmişə bütün dünyada var. Amma yox, bu inşa paralel gedir ya, yəqin ki, siz həm öyrənə-öyrənə, həm təcrübə yığırsınız. Yəni burada hardasa, aha, çətindir. Yəni vaxtımın bu hissəsini məhz texnologiyalara həsr eləyəcəm deyə bir şey yoxdur yəqin ki. Yox, təbii ki. Amma yəni up-to-date olmaq üçün, yəni güncəl olmaq üçün lazımdır. Mən misal verdim, düz ürək sahəsi ilə deyil, xərçəng sahəsi iləndir. Bir il ərzindən çıxan sənəd sayı 1000-i keçir, yəni araşdırma sayı və bir həkim onun hamısını oxuması lazımdır. Fiziki olaraq oxumaya qalxırsa, bütün zamanı ona getməlidir. Və eyni zamanda da əməliyyat eləməlidir. Fiziki olaraq zamanın 24 saatı çatmır bu qədər resurslərlə yan-yana olmaq. Ona görə, misal üçün, IBM şirkəti IBM Watson robotunu icad elədik, hansı ki, analiz edir onları və onları süzgəcindən keçirir, doğru məlumatları, ən şeyləri, əlaqəli məlumatlar əlaqəsi tapır və doktorlara onu təqdim edir. Mən bir yolu üzərindən keçmək istəyirəm, doktorun yolunun üzərindən bu. Çünki insanlar dinlirlər, fikirləşirlər ki, mənim oğlum da oğluna deyirini, kimsə deyir maşında, deyir ki, sən də bundan, bu həkimdən ol. Bu yol getmək üçün, yəni bir tibb universitetini bitirəcəksən. Ondan sonra bir uzmanlıq və ya bir xaricdə bir təcrübə, bir böyük bir xəstəxanada təcrübə keçmən lazım. Bu yol nədən ibarətdir ardıcılığından? Yəni əslində ən birincisi və ən böyüyü məncə dildir. Yəni Azərbaycanda təbii ki, tibb təhsili var və tibb təhsilindən son illər, son 5 ildir tibb təhsilindən əlavə təhsil də var. Yəni rezidentura sistemi var. Amma yəni dünya səviyyəsində bir ixtisası öyrənmək üçün xüsusən bir texnologiyalardan gedirsə söhbət, xaricdə təhsil vacib şərtlərdən biri. Bəli. O nöqtəyə nəzərdən dili bilinməsi, ondan sonra müvafiq imtahanlar var. Hər bir dövlətin öz tələbə qəbulu və yaxud da rezident qəbulu sistemi var. Avropa olsun, Almanya olsun, Amerika olsun, Kanada olsun və yaxud da İngiltərə olsun, Türkiyə olsun. O sistemdən keçərəkdən orada universitet xəstəxanasında və yaxud da digər xəstəxanalarda təhsilinizi davam elətdirirsiniz və eyni zamanda bu təhsil deyil, eyni zamanda işdir. Bəli. Əslində bu maaşı olan bir işdir. Yəni dövlət sizə və yaxud da o xəstəxana maaş da verir, nisbətən daha asanlaşdırır işinizi. O 5 il ərzindəki təhsilinizdən sonra siz həkim olursunuz, ixtisaslı həkim olursunuz. Amma bununla bitmir. Əgər siz ixtisaslı həkim üzərinə bir də spesifikasiya qazanmaq istəyirsinizsə, məsələn Türkiyədəki 5 illik təhsildən sonra sizə kardioloq adı verirlər. Amma siz invaziv kardioloq və yaxud aritmoloq olmaq istəyirsinizsə, əlavə təhsil keçməlisiniz. Bunun ixtisaslaşma üçün. Bunun isə müddəti 1 və yaxud da 2 il ola bilər. Ondan sonra siz ixtisaslaşırsınız. Ondan sonra isə praktikaya başlayırsınız. O isə tamam yeni sahələr açır sizə. Uzun yoldur, təəssüf ki, uzun yoldur. Və bir də bunun akademik tərəfini nəzərə alsaq, əgər siz elmlə məşğul olmaq istəyirsinizsə və kafedrada təhsillə məşğul olmaq istəyirsinizsə, bu tamamilə başqa tərəfdir. Biz nəzəri və praktik tərəfi istəyirik ki, belə simbiozunu yaradaq və artıq bizim dinləyicilərin sualları var. İbrahim Babayev soruşur, döş osteoxondrozundan ürək ağrılarını necə ayırmaq olar? Biz əslində bura gələcək, doktor, biraz irəli getdik. Əslində, bunu faktiki olaraq ayırmaq çox asandır. Amma birinci və ən vacib iş həkim müayinəsidir. Döş osteoxondrozunun və ürək nahiyəsində olan ağrıların ortaq cəhəti odur ki, bunların hamısı sinir üzərindən yayılmışdır. Yəni, ürəkdə də eyni yer ağrıyır, döş osteoxondrozunda eyni yerlər ağrıyır. Amma bu ağrının başlanma tipi, yayılımı, müddəti, tətikləyiciləri və verilmiş dərmanlara və yaxud da müalicəyə cavabı əsasında biz ayırırıq ki, bu doğrudan da dayaq hərəkət sisteminin problemidir, yoxsa qan damar sisteminin problemidir. Təbii ki, yəni, ürək çox işləyəndə ağrıyır. Dolayısıyla biz əgər bu xəstəni qaçırtsaq və yaxud da başqa testlərdən keçirsək, ürəklə əlaqədar problemlərdə özünü biruzə verəcək. Osteoxondroz dayaq hərəkət sisteminin problemidir. Ona görə ortalama bu insan qabağa əyiləndə başlayırsa ağrı, ürək üçün qabağa əyilmək heç bir şey demək deyil.
Aha, çok Bu sade. sade bir şeydir ama tabii ki bunun altında hususi muayene usulları da var. Keşirmelidir. Yani o ev kes kimse eline doktor dedi ki qabağa əyil və ürək ağrısı onu tətbiq edib buna nəticə çatmağa çalışmayın dostlar çünki bu. Amma çox oxşar simptomları var və onlar fərqli sahələrində. Burada bir sual da var. Siz onu da verək və Səbuhi Bayramov soruşur. Salam, həkimə sualım var. Oval dəlik 1-2 mm VCD bunun yaxın gələcəkdə müalicə üsulu və ya əməliyyatsız hər hansı bir üsulla aradan qaldırması ehtimalı varmı? Məsələn, bu sahədə hansısa tədqiqatlar aparılırmı? Təşəkkürlər Səbuhi bəy. Mən də təşəkkür edirəm. Biraz düzəldəcəm. Oval dəlik və VCD dedi. Əslində, oval dəliklə VCD başqa şeylərdir. Oval dəlik qulaqçıqlar arasında cəfərin tam olmamasıdır. VCD ventricular septal defekt, yəni mədəciklər arasında dəliyin olmasıdır. Çapından asılı olaraq, yəni diametrindən asılı olaraq, gələcəkdə yox, artıq onun müalicəsi var. İllərlə bunun müalicəsi aparılır. İki müalicəsi var, invaziv dediyimiz uzaqdan damar vasitəsilə və cərrahi yoluna bağlanması mümkündür. Burada ən birinci deyəcəyimiz mövzu kriteriyalardır, yəni göstərişi varmı bağlamağa. Əgər o oval dəlik açıqdırsa və ürəyin işinə maneçilik törətmirsə, ehtiyac yoxdur. Bunu xüsusi müayinə üsullarından biz təsdiqləyirik. Yox, əgər o oval dəliyin olmağı ürək fəaliyyətinə maneçilik törədirsə, o zaman bağlanması göstərişi var, bağlanmasının üsulları var və bu tətbiq olunur. Azərbaycanda da bu olunur. Səbuhi bəy, öz kardiyoloqunuza müraciət edin. Demək, bu sahədə irəliləyiş var, çox böyük irəliləyiş var. Mən ən kritik suallardan birini verin. Dinləyicilərimiz qulaq alsa, deyir ki, doktor danışır orada kardiyologiyadan da. Mənim ürəyim belə sas kimidir, əladır, işləyir. Ürəyin riskli olması, ümumiyyətlə risk faktoru hansı dövrdən başlayır? Yəni, ürək xəstəsi və ya ürəyinə diqqət eləmək yaşı varmı? Və ya deyirsən ki, 30 yaşına qədər qardaş, get nə isə elə, ondan sonra gələrsən. Belə bir arıcılıq varmı ya yoxdur? Məncə elə maniak həkimi yoxdur, desək ki, 30 yaşına qədər. Yaş qrupu hansıdır? Əslində, yəni yaş qrupları olaraq biz çox bölmüyük bu məsələni. Burada əslində ümumi səhiyyədən və sağlamlıqdan getməlidir söhbət. Hər bir insan özünü əvvəlcədən düşünməlidir. Yəni, ay, mən 35-ə qədər istədiyimi eləyim, ondan sonra baxarıq da, yəni bir şey olsa, olur. O problem yaranandan sonra problemi müalicə eləyək məsələsi. Biz elə demirik, son zamanlar profilaktik müalicəyə çox-çox böyük önəm verilir və xüsusən də indi Azərbaycan səviyyəsində bu məsələ başlayır, amma xaricdə dövlətlər büdcələrin çox böyük hissəsini ilkin müayinələrə ayırırlar, nəinki ondan sonraki müalicə, preventiv tədbirlər. Mən əvvəlcədən bunun qarşısını alsam, ondan sonra, onu yayılandan sonra yəni milyonlarla maddiyyatı sərf eləməyəcəm deməkdir. Və bu ağıllı bir hərəkətdir əslində. Çünki o insanı sosial olaraq və yəni, ekonomik olaraq da cəmiyyətə qazandırırlar. Xəstə olandan sonra kim işləyəcək? Heç kəs işləməyəcək. Dolayısıyla preventiv tədbirlər çox vacibdir. Yaş bölgüsünə gəlincə, normalda biz 40-45 yaşa qədər ürək qan damar sistemi ilə qədər yəni ateroskleroz nəzərdən danışırıq biz. Çox müdaxilə eləmirik. Amma 40-45 yaşdan sonra illik check-up-lar tövsiyə olunur. Adətən sizin xəstələriniz kişilərdirmi, qadınlardırmı, ya fərqi yoxdur? Hər iki tərəfdə daha çox olur. İkisi də olur. İkisi də olur. Və buradakı mənim əsas yaxınlaşımım odur ki, dostlar, ürək sağlamlığı nəyə görə önəmlidir və mən bunu bir araşdırmada görmüşdüm. Əslində, hər kəsin bildiyi bir şeydir. Dünyadakı insanlar ölümlərin ən böyük səbəblərindən birincisidir. Bir də gedir. Bəli, birincisi ürək damar sistemidir. Və mənə maraqlıdır ki, bu həmişə mi belə olub? Yəni, və ya bu son dövrün, sonuncu əsrinin fenomenidirmi ki, bizim bir nömrəli, bizim hər xərçəng dedir, xərçəng belə üçüncü, dördüncü yerdədir. Yəni, əgər insaniyyət, bəşəriyyət tarixini desəniz, o vaxtlar insanlar 35-40-lara qədər yaşaya bilmirdilər. Yəni, müharibələr və problemlərə görə. O, başqa şeyə görə ölürdülər. Yəni, bir müharibədə ölür. Yəni, ona görə ölürdülər. Yox, amma indi həyat keyfiyyəti tam fərqlidir, dəyişir. Ona görə artıq 70-lər, 80-lər, 90-lar normal qəbul olunur. O nöqtəyə nəzərdən təbii ki, orqanizmin müəyyən bir etaplardan keçməsinə görə ilk özünü biruzə verən qan damar sistemidir. Orada olan dəyişikliklərdir. Ona görə biz daha çox məlumat paylaşımına, daha çox insanları maarifləndirilməsinə yol verir. Doktor, niyə kardioloji, niyə ürək, niyə bu xəstəlik? Səbəbi nədir bunun? Genetik. Genetik, Bəslənmə, həyat tərzi. Üç, risk faktorları. Hani, hər üçünü xarab eləmişik. Əsas baza, hə, baza. Yəni, demək, əslində, sağlam yeməlisiniz, yaxşı bəslənməlisiniz genetik olaraq. Genetikdən qarşısını almaq olur necəsə? Təəssüf ki, yox. Olmur. Hələ yox, çünki çox maraqlı araşdırmalar var, paylaşa bilərəm sizinlə. Hal-hazırda Azərbaycanda da bu araşdırma bəzi qolları davam eləyir. Genetik olaraq problemi olan insanların var
DNT var, DNA var, RNT var, RNA meselesi. DNT üzerinden muhacap alması çok da real değil ama RNA üzerinden muhacaların tedbiki mümkündür. Ve eğer biz genetik olarak insanın müeyyen hastalığa tutulma ihtimali olduğunu biliriksa, RNA'lar üzerinden o muhacasını tedbik eləmək artık dünyada mümkündür. Ve biz de onun üzerine gelirik. Kardiyovasküler taraf çetindir ama gayri mümkün değil. Ona göre de devam olacak bu işler. Bəslənmədə nəyə gözləməliyik? Yəni bu biraz dietoloji tərəfə gedəcək, amma mən şəxsən kardioloq olaraq nəyə getmək lazımdır? Şəxsən kardioloq olaraq nə tövsiyə edirəm? Mən məhdudiyyətlər tərəfdarı deyiləm. İnsan hər şeyi yeyə bilər prinsip etibarilə. Heç kəsə bunu yemə, bunu yemə deyil. Amma miqdar və nəfs məsələsi var. Mən aslında ona gələcəm. Biz dinləyicilər fikirləşirlər ki, mən babam nə bilim 100 yaş yaşadı. Nə bilim, təbii bunu yirdi, bulaq suyundan içirdi, belə eləyirdi, indi mühitimiz körlanı və s. Amma mən zəndim, onda qida az olub, əslində heç bu qədər təbii yemək zədə olmuyor. Hə, məsələn, mediterian Ağdəniz ətrafı mətbəxinin ürəyə daha çox sağlamlığa xeyir olduğunu deyil. Təsdiqlənmişdir, bəli. Bəli, təsdiqlənmişdir. Acaba balıq mı yesək? Yəni, onda gedək, misal üçün, çay qırağı, dəniz sahillərində yaşayan Lənkəran, Neftçala tərəflər insanlarında bu fərq yaranır mı? Məsələn, birinci bu yemək mövzusu. Demək ki, bizim bir dietamızda da bir dəyişiklik baş verdi. Və eyni zaman ərzində, bəli, təbii ki, konservantlara daha çox üstünlük və yəni təbii qida vasitələr hər zaman daha üstünlük təşkil etməlidir. Yəni qeyri-təbii qida vasitələrinə nə qədər çox dönsək, bir o qədər çox problem yaşayacaq illərdən sonra. Amma mənə gəlir ki, landşaf və coğrafi baxımdan Azərbaycan mətbəxi kardiologiya çox dost bir mətbəxdir. Ər düzgün hazırlanırsa. Deyil əslində məncə. Məncə hə. Yəni, çox yağlı yeyir. Normal hazırlanırsa məsələn, bağçanın bölgəsində ümumiyyətlə yağ yemirlər. Yox, ya bildiyiniz kərə yağını əridirik, şap-şap yeyirik yəni. Olay budur. Yəni, əslində, yəni, kardiyoloji nöqtə nəzərdən baxsaq, bitki yeməklərinə daha çox üstünlük verilir kardiyologiyada. Yəni, heyvani yağlardan daha uzaqlaşmaq tövsiyə edilir. Uzaqlaşmaq demirəm ki, tamamilə çıxartmaq lazımdır. Amma yox, bitki mənşəli yeməklər nə qədərdir bizim mətbəxdə? Yox, biz ət yeyirik. Biz səhər durduq ət. Müqayisəli olaraq desək, digər mətbəxlərə görə bizdə daha azdır bitki yeməkləri. Düşünürsünüz. Yəni biz normalda yeməyimizdə ət olmasa biz həminki günü aç qaldığımızı hesab edirik. Əziz dostlar, siz bizim Texnopolis səhifəmizə yaza bilərsiniz. Facebookda Texnopolis.az yazın. Yazın ki, günü yeməkdə ət olmasa o yeməkdirmi və ya yemək deyilmi? Çünki biz burada ciddi müzakirəyə girik. Mən çoxdan da yəni belə vegetarian yeməyi olduğunu görmüşəm. Dostlar, qısa bir fasilə ayrılırıq. Biz Facebookda efirdəyik və yenə də bizimlə olan Texnopolisdə maraqlı müzakirəmiz davam edir. Ki, yaylaqda böyüyəndə insanlar ət olar üçün defisit olub. Onlar ancaq göyərti yiyiblər, cincilim, qutab. Ət çox bahalı şey olub. Yox, vaxtı ilə. Hərəkət edir, hərəkət edir. Valla, bizim mətbəx, orta aralıq dənizi mətbəxinə yaxın. Düzdür, bizə zeytun yağlılar da olmur. Yaxşı, belə deyək də. Sadəcə düzgün hazırlanmırlar. Sadə Türkiyən götürək. Orada həftədə iki dəfə ət yeməyi yiyirlər. Və yaxud da bir dəfə. Yəni, həftənin bir günü ət yeməyi günüdür. Bizdə necədir? Həftədə bir gün bəlkə də ət yeməzsiniz, deyə? Sadəcə bizə o... Sadəcə o sovet düzgün olmayan yemək tərzini bizə aşılayırlar. Amma yəni bizim tradisional ənənəvi mətbəximiz çox normaldır, balanslı mətbəxdir. Yemirik də o tradisional mətbəxi. Çox dadlıdır, orada söz ola bilməz. Baxın, xəstəlik vaxtı özünə yeməkləri var, qışın özünə yeməkləri var. Landşaftla uyğun yeyirlər. Yəni sadəcə bizdə mətbəxi düzgün təbliğ eləmirlər və bizim xanımlarda o dəqiq məlumat yoxdur necə hazırlamaq lazımdır. Yəni ki, biraz mənə elə gəlir o baxımdan yağdan deyil, duzdan danışsaq o ümumiyyətlə tragediyadır yəni. Yəni duz məsələsi normalda məsələn məlumat verim də bir insanın normal həyatı üçün 0.5 milliqram deyək, yaxşı, duz bir günə bəsdir. Biz 33 qatın yeyirik, 2 qatın yeyirik, 6 qatın. 10 qram yeyirik günə. 0.5 ara 10 ara. 10 gram ha. Yəni orqanizmin 4 qramdan çoxunu çıxarda bilmir artıq. Oha, oturur demək. Orada demək damarlarda. Orqanizmdə osteoxondroz deyirdiniz və yaxud da buzlaşma deyirsiniz. Amma bilirsiniz əziz dinləyicilər, baxın sizin sümüklərinizdədir, sümüklərinizdə. Bu dizim ağrıyır. O dizim ağrır söhbəti odur. Amma bu demək deyil ki, mətbəx düzgün deyil. Bizim mətbəx gerçəkdən çox yaxşıdır. Bunu haqlısınız. Mən onu sadəcə onun düzgün hazırlama qaydaları, bölünmə qaydalarını bilmirlər. Çünki məsələn, bax yaz gəlir, yaz öncəsinə gedir göyərtilər, yeşilliklərdə. Yəni bizim qədər göyərti kullanan heç yoxdur o qədər adam. Göyərtini xəmirin arasına qoyuruq, onu belə yeyirik.
Temiz güverti yediğimiz, üzü istemezsiz demek istedik. Yok, problem yok değil. Onu özü devam edeceğim ki bitki yemekleri ideal bir şeydir. Sadece altırmak lazım. Emin tağıyı ve hazır meyası. Da da meyası. Texnopolis efirdədir, əziz dinləyicilər. Bugün Texnopolis çox incə bir mövzudan danışır, ürəkdən. Ürək sağlamlığı, invaziv, tibb və texnologiyalı mövzusu. Amma biz bu fasilətdən öncə yemək mövzusuna gəlib çıxdıq və bu bir diskussiyaya səbəb oldu. Dostlar, ət və ətsiz yemək və burada bizim özümüzün arasında müzakirə oldu ki, bizim mətbəximizdə daha çox ət var və əks tərəfi deyənlər də oldu burada. Ona görə dostlar, bizim Texnopolis səhifəmizə girin, texnopolis.az yazırsınız Facebook-da və deyin ki... Və hesab edirsinizmi Azərbaycan mətbəxi balanslı mətbəxdir? Bəli, çünki ürək sağlamlığı cəhətdən ət birinci növbədə olmamalıdır. Daha çox bitki mənşəli yeməklər olmalıdır, ondan sonra ət olmalıdır. Balans olmalıdır. Bəli. Balanslı yemək. Ama bizdə necədir? Hətta bir zarafatımız oldu, doktor bu zarafatı da elədi. Deyir ki... Normalde 5 günün bir günündə ət olmur, qalan hər günündə ətimiz olur. Və xatırladım ki, bizim qonağımız Elnur İsayevdir, kardiyoloq, Van departament rəhbəridir. Hospitalın adı? Bonada International. Bonada International, bir havalı bir adı var. Azərbaycanın beynəlxalq hospitallarından yeganədir. Yeganədir və orada kardiyologiya departamentindədir. Kardiyologiyadan danışdıq, bəli, dedik ki, preventiv tədbirlər çox önəmlidir. Amma bu preventiv tədbirlər... öz nəticəsinə gəlib çatmayıb, artıq xəstələri bir insan. Hansı addımlar atmalıdır ürəklə bağlı, kardiyologiya ilə bağlı? Mən deyərdim ki, xəstəliyindən ağacaq olmalıdır. Bəli. Yəni, çünki bizdə ən böyük problemlərdən biri olur ki, insanlar öz xəstəlikdən xəbərdar deyirlər. Müayinə keçməlidir ki, biz danışdıq bu preventiv olaraq 40-45 yaşdan sonra insanlar ildə bir dəfə check-up-dan keçməlidir. Və bu bir check-up... qaç testi ola bilər, EKO müayinəsi ola bilər, kardiogram müayinəsi ola bilər, qan analizləri ola bilər, bu qanda olan xolesterin fraksiyalarının yoxlanması ola bilər. Ondan sonrası, əgər doğrudan diaqnoz qoyulubsa, bu insan xəstəliyinin əlaqədar məlumatlı olmalıdır və bilavasitə özü öz xəstəliyinin müalicəsi ilə məşğul olmalıdır. Bu, ən böyük problemlərimizdən biri budur. Həkimlər yuxarı aşağı Azərbaycanda səhiyyə sistemi və kardiologiya tərəfi, mən razıyam nəyə görə, müalicənin başlanmasında biz gecikmirik. Sadəcə adherence, yəni xəstələrin müalicəyə olan bağlılığı azdır. Yəni, müalicə başlanırsa, bir kurs şəklində bir kutu dərman içir, ondan sonra qutardı. Bir daha yadına düşmür. Bir daha can problem. Biraz yüngülləşmə baş verir və artıq kirləşirlər. Müsbət nəticə alandan sonra müalicə dayandırılır öz başına olaraq. Bu düzgün deyil. Əslində, dünya səhiyyəsi də bu tərəfə gedir ki, əgər siz müalicə başlayırsınızsa, müalicənin bitimini belə həkiminizlə müzakirə eləməlisiniz ki, bitirin müalicəni yoxsa yox. Başlamağını onun həkim tövsiyə edir. Əziz kardioloji problemlər yaşayan insanlar, sistemli olun, yəni bunu sona qədər gətirib çatdırmalısınız. Yəni, kurs müalicəsi deyə, yəni, kardiologiyada ümumiyyətlə kurs müalicəsi deyə bir şey yoxdur. Ömür boyu da. Antibiotik müalicəsi başa düşdü, kiminsə nəsə xəstəliyi vardı, içdi, qutardı. Amma kardiologiyada əgər müalicə başlanılırsa, bu çox uzun müddətli müalicədir. Ömür boyu sözünü istifadə eləməyin tərəfdarı deyiləm, uzun müddətli müalicədir. Amma kardioloji xəstəliklər geri dönüşlü xəstəliklərdir. Yəni tam həyat keyfiyyətinə qayıda bilirsən, yoxsa bunu gözləməlisən bütün ömrü boyu? Qayıda bilirsən. Yəni çox hallarda qaytarırıq da. Təbii ki, dərman maddələrini içməyə davam edəcəksə insan. Yəni, sosial olaraq elə bilmədiyi heç bir məşğuliyyət olmur. Yox, dağa gedənlər də var, futbol oynayanlar da var. Yəni, şuntlama əməliyyatı sonrasında belə deyək, stent qoyulduqdan sonra, pacemaker qoyulduqdan sonra marafon qaçanlar da var, trenajorda məşq edənlər də var. Dağa çıxanlar hətta şuntlamadan sonra. Bəli. Yəni, dostlar, bu motora yaxşı baxan bizim bədənimizin bir nömrəli. Mühərrik. Mühərrik. Beyinlə paralel qədər önəmli bir orqandır və doktor mənə cəlləcək. Bu, davamlı çalışır. Biz doğulluğumuzdan öncə hətdə başlayır vurmağa və biz ölənə qədər bu davam edir. Və bu, o qədər aktiv bir orqandır ki, digər orqanların bunun bir az zəifləməsi bütün digər orqanlara anında təsir edir. Məsələn, yaşlı insanlarda ürək zəifləməsinə görə başqa orqanların zəifləməsi də baş verir və bu işin hadisələr olur. Və arada biz dinləyiciləri də xatırlayırıq. Namiq Seyid soruşur. Salam, uşaqlar lap kiçik yaşlarından həmişə... hansı şəkildə yedirtmək lazımdır ki, ürək xəstəlikləri riski az olsun? Genetikanı nəzərə almıram təbii ki. İdman və s. buna kömək edirmi? Bir mənalı olaraq, hə. Yəni, idman və sağlam həyat tərzi inanılmaz dərəcədə müsbət təsir edir. Çünki
İnsan organizmi ne kadar sağlam olsa, ne kadar idman nöqteyi nəzərdən fit olsa, bir o kadar hem immun nöqteyi nəzərdən, hem de ürək qan damar sistemi nöqteyi nəzərdən sağlam olacak. Çünkü biz xahiş edirəm, ürəyi ayrıca organ olarak kabul eləməyin. Ürək ve damarları nəzərə alın. Aha. Və bir insanın əzələ sistemi tonustadır, yaxşı inkişaf eləmişdirsə, onun qan damar sistemi de yaxşı inkişaf eləmişdir. Və ürək çatışmazlığı xəstələrini biz nəyə görürük son mərhələdə? Əgər ürək bunu çatdıra bilmirsə, eləyə bilmirsə, bədənin əzələləri ona kömək edir. Nəticə itibarilə siz bədəninizi sağlam saxlamalısınız ki, o da lazımı gələndə ürəyə kömək eləsin və yaxud da ən azından iş bölgüsü olsun. Aha. Və demək bu stereotip yanlışdır ki, arıq insan xəstə insandır. Bizdə belə bir şey var. Əslində arıq insan, daha fit insan sağlamlıq əlamətidir. Bəli. Yəni Avropalılar bir şey bilirlər herhalde. Mən elə o sualı vermək istəyirdim doktora. Bu insan quruluşları var da. Bizdə xüsusi quruluş var ki, kişilər bir yaşdan sonra belə qarnımız şişir, şarik oluruq, gəzirik belə bir şey. Bir var da belə düpbədüz olan bir insanlar var. Bir var atletik insanlar, belə paxlavalar və s. var bədəndə. Hansı tipin daha sağlam olduğumuzu düşünürük və nə qədər bu kritikdir? Məsələn, kimsə qarnı varsa artıq, yəni bu çox qorxulu, visceral fat deyirlər ona. Mən biləni qorxulu da, qarnı. Yəni prinsip etibarilə risk faktor sayılır. Aha. Yəni hətta risk faktorlardan sayılır. Bəzi iki cür risk faktoru var. Dəyişdirilə bilən, dəyişdirə bilinməyən risk faktorlar. Yəni dəyişdirilə bilinməyənlərə bilirsən, genetikadır, cinsiyyətdir, yaşdır, bunu dəyişdirmək çox da asan deyil məsələsi. Amma dəyişdirilə bilinən risk faktorları sizin bədən çəkinizdir. Sizin yəni deyək ki, təzyiqinizdir, şəkərdir, xolesterindir. Bunları biz dəyişdirə bilərik. Həyat tərzinizdir, yemək tərzinizdir, adətlərinizdir. Ona görə siz dediyiniz o visceral fat risk faktoru sayılır. Risk faktoru isə gələcəkdə problemə yaradacaq. Mən üzr istəyirəm, bunu bir də müqayisə ilə deməyə məcburam. Deyir ki, bir düşünün ki, bir motorunuz var və o maşının davamlı yüklüyüb gəzirsiniz. Arxasında kubik 15 nəfər adam oturursunuz, gəzirsiniz. Bir var ki, için yüngül avtomobillə gəzirsiniz. Ona görə də dostlar üzərinizə çox da yük gəzdirməyin, ürəyə güc salırsınız. Problem nədir? Zamanla o yükü azaltmaq daha çətin və daha çətin olur. Bəli. Və o nöqtəyi nəzərdən də cavan yaşlarda, yəni həyat tərzi dəyişikliyi eləyib kiloqramı normallaşdırmaq daha asandır, nəinki müəyyən yaşdan sonra. Həm metabolizm onda daha sürətlidir, yox, orqanizm daha tez. Və yaş keçdi, hər 10 illikdə metabolizm biraz da azalır, zəif. Daha çətin olur. Burada bir sualımız var. Emin Tağıyev soruşur. What about butter? Zeytun yağı yoxsa digər yağlar və onları ürəyə təsiri? Diri kərə yağında mənsin bişir deyilmər var. Elmi araşdırmalar səviyyəsində təsdiqlənmişdir ki, zeytun yağının istifadəsi qanda olan xolesterin mübadiləsinə müsbət təsir edir və ürək qan damar sisteminə daha yaxşı təsir edir. Dolayısıyla yağ deyəndə biz heyvani mi, bitki mi daha çox heyvani deyil bitki tərəfə yönlənirik. Amma ixtisar eləmək olmazsan, heyvani olmayacaq deyə bir şey yoxdur. Heyvani də olmalıdır, amma daha çox bitki tərəfə. Bitkilər içində isə daha çox zeytun tərəfə. Bundan daha çox deyil. Hani şu, mən bundan sonra heç bir zaman dilimə zeytun yağından başqa yağ dəyməyəcək deyə bir şey yoxdur. Hər şeyin nisbətləri vacibdir. Çünki kərə yağında da elə şeylər var ki, məsələn, xüsusilə qadın orqanizmi üçün çox önəmli təbii ki, olan təbii ki, onlar vacibdir. Və onu tam rasiondan çıxartmaq da yəqin düzgün deyil. İnsanlar deyir, adi siqaretdən elektron siqaretlərə keçir. Onun fərqi və təsiri varmı? Bu da son zamanlar çox geniş yayılmış mövzulardan biridir. Elmi araşdırmalarla təsdiqlənmişdir ki, elektron siqaretlərin tərkibində də normal siqaretlərin tərkibində olduğu qədər orqanizmin qan damar sisteminə zərərli təsir edən maddələr vardır. Bu elmi araşdırmaya təsdiqlənib. Yəni görə özünüzü aldatmayın. Birazcık elədir. Biraz aldatmaq özünü. Artıq mən burada sual bombardmanı görürəm və yəni hal-hazırda doktora sual. Bir aralar bunların yanında da enerji içəcəkləri var idi, hansı ki özəlliklə yay aylarında, isti vaxtlarında bir kardioloji bum yaşatdırırdı xəstəxanalara. Bu haqda nə deyə bilərsiniz? Çünki gənclərimizdə belə bir şey düşüncə var ki, enerji içəcəklərə güc verir, ürəyimizi qalın, qan nəsə edir. Belə deyək də, bununla əlaqədar hal-hazırda Səhiyyə Nazirliyinin və yaxud da Dünya Səhiyyə Təşkilatının bir statement şey yoxdur qərarı, amma mən ixtisasçı fikri olaraq bunu bildirə bilərəm ki, yəni praktikamızdan və s. və s. Energetik içkilər bir mənalı olaraq müsbət təsir olan qida vasitələri deyillər. Kafein çox böyükdür. Sadəcə kafeinlə getmir söhbət, bəzilərin içində spirtli içkilər var və bəzilərin içində çox ciddi şəkildə belə loru dilinə desək adrenalin tipli hormonlara bənzər biologik aktiv maddələr var. Hansı ki ürək döyüntüsünün sayını artırır. Bu mayələrin əsas funksiyası da odur. Ürək döyüntüsünün sayını artırmaqla birazcık belə bir
enerji getirmektir insana. Energetik içki ona göre değildir. Ama bunlar bir mana olarak ürek andama sistemi hastalarına qadağan edilmelidir diye düşünürüm ve normalde de eleyirik. Bence yeni yetmelere de yok sizin fikrinizce. Çünkü zaten bunu yeni yetmeler istifade edilir. Bizim yanımızda ve praktikamızda böyle bir diagnozlar var. Üre çalışma. Yani energetik içki istifadesine bağlı aritmiyalar, energetik içki istifadesine bağlı üre çalışmazlığın yaranması. Çok uzun müddetli istifade sırasında hani normalde ürek gün ərzində 70-80 nəbzindən döyülməlidir. Əgər siz bunu iradi olaraq 110-lara, 120-lərə çıxardırsınızsa, müəyyən müddətdən sonra ürək yorulmağa başlayır. Remissiyası gəlir də yəni. Və ondan sonra problemlər başlayır. Yəni bu energetik içkilər mövzusuna dostlar xəbərdar olun. Biz biraz suallara getdik və belə direkt ateşlərlə cavab verdik. Mən biraz istəyirəm ki, tibb sahəsində kardiologiyanın tarixinə biraz gedək və oradan bir kiçik yolla başlayaq ki, əvvəlcədən necə başladı bu? Ürək ağrı, ürəyin tutub gələnlər, ürəyin əvvəl necə müalicə edilir? Hipokrata gedirik, yoxsa biraz nə qədər dərinə gedə biliriksə gedirik. Tibbi müayənədə ürəyin müalicəsi, çünki ürək qapalı bir yerdədir, çətindir ora girmək. Bir də ki, tərpənir davamlı, yəni sabit də deyil. Yəni, hə, bu əslində ən böyük problemimiz idi. Biz deyirəm, çünki həkim olaraq özümü qəbul edirəm. Çünki çox qədimlərdən ürək müqəddəs orqan sayılırdı və ona toxunmaq olmazdı. Bununla əlaqədar filmlər də çəkilib və heç kəs nə söhbət sadəcə əllə toxunmaqdan getmir, heç iynə batırmaq da olmaz. Yəni ona görə ona 1800-cü illərə qədər, 1900-lərə qədər toxunmaq olmazdır. Söhbət müqəddəsdən də getmir. Bəli, bəli. Cərrahlar çox qorxurdular ki, əgər işləyən bir orqan üzərində, çünki orqanizmdə işləyən bir ürəkdir, bir də yuxarı aşağı akciyərlər tərpənir, qalan heç nə tərpənmir. Yəni, saniyə bazında işləyən, o bursuna biraz toxunsan, bir saat, yarım saat dözə bilər. Yəni, qaracır durub yerində, ürək də orada durur, ürək daimi işləyir. Və daimi işləyən orqan üzərində işləmək və yaxud hər hansı bir cərrahi müalicə eləmək inanılmaz çətindir və 1800-cülər, 1900-cülərə qədər heç kəs cəhd belə eləməyib buna. Cəhd eləyənlərin çoxu da ölümlə nəticələndiyi üçün qadağan eləyirdilər bunu eləməyə. İlk müdaxilələr təbii ki, müharibələr sırasında başladı. Yəni, o qəlpə zədələnmələri və qanaxmalar, artıq cərrahlar məcbur idi nəsə eləsinlər və narkoz olmadan eləyirdilər. Bəzilər yaşayırdı, bəzilər yox. Amma, belə deyək də, ən böyük addım narkozun kəşfi ilə başladı. 1800-cü illərdə oldu mu o? Yəni, efir narkozu çıxmağa başladı ilk növbədə, o qazla verilən o. Efir narkozu çıxandan sonra artıq xəstələr daha stabil olmağa başladı. Ən azından tərpənmirdi əməliyyat sırasında. Yəni, doktor, 1800-cü ilə qədər təsəvvür edə bilirsiniz, 1800-cü neçənci ilə qədər, dəqiq tarixim, insan anesteziya yox idi ümumiyyətlə. Yəni, adamları necə uyuşdururdular, hələ bilinmir onlar. Yəni, normalda ağrıdan şoka girirdilər və şok sırasında əməliyyat olunurdu. Yəni, belə deyək ki, ağrıdan özünlə gedirdi məsələn ki, yəni, çox şey gedirdi, yəni, agresiv danışmağa başladın, amma yəni, təəssüf ki, buydu. Narkozdan sonra vəziyyət daha da stabilləşdi və ondan sonra artıq narkozdan sonra ürək damar cərrahiyyəsi başladı. Yəni, ilk növbədə zədələnmələrin müalicəsi, ondan sonra isə artıq böyük ürək problemlərinin müalicəsi. Siz birinci dünya müharibəsi dövründən başladı, bunlar yoxsa? Onlardan sonra, bəli, birincindən başladı, ikinci daha effektiv oldu. Ondan sonra isə hansısa bir formada proqresə xidmət edəcəyini hiç düşünmürdüm. Yəni, tipdə biraz oldu elə, hə. Əslində olur yəni. Demək, okey, anesteziya tapıldı və ondan sonra açıq ürək əməliyyatları olmağa başladı. Açıqla ilə başladı. Çünki yenə də qapalı olaraq ürəyə bir şey eləmək mümkün deyildi. Yəni, 1960-70-80-lərə qədər hiçbir şey mümkün deyildi. Təbii ki, eksperimental səviyyədə bəzi şeylər olunurdu, amma təsdiqlənmiş bir şey yox idi. Ona görə yəni, angiografiyanın və stentlənmənin özü belə 1990-lara gəlir çıxır artıq. Yəni, çox qədimi bir şey deyil, yəni 30-40-50 ilin tarixçəsini danışırıq biz sizə. Ondan sonra biz nəsə doğrudan da ürək üçün eləməyə başladıq. Mən medikamentoz müalicədən danışmıram. Tabletlər formasında, ekstraktlar formasında çox şeylər var idi. Məlhəmlər, sinə və sürt yaxşı olacaq. İç damcı və s. və s. belə şeylər şəklində. Mən tabletlər də var idi, məsələn, bəzi tabletlər çox qədimi tabletlərdir, amma cərrahi və invaziv müdaxilədən danışırıqsa, artıq bu 80-90-cı illərdən gedir. Bir də o açıq ürək əməliyyatlarının bəzi kimsə, bizim dinləyicilərimizin videolarını görüblər onlar. Yəni, bu
döş qəfəsinin açılması prosesi gedir və burada Hı-hı. bildiyimiz mişarla kəsintilər və s. var və dəmirlərlə aralığı və görüntü lazım çox lazım deyil detallı. Yəni görüntü çox belə qorxulu bir görüntüyə bənzər, amma ondan sonra açılan sonra bir inci bir ürək görünür orada, hansı ki o tərpənir. Və ürək transplantasiyası mövzusu nə qədər əhəmiyyətli? Çünki bir növlə ürəyə müalicə edə bilmirsiniz. Gəlin bunu transplant eləyək mövzusu ortaya çıxdı. Bu necə oldu bəs? Əslində bu da çox çətindir. Çünki orqanizmdə immun sistem var və yad cismə qarşı reaksiya deyə bir şey var. Yəni siz yad bir cismi orqanizm içinə qoyun, o onu inkar eləyəcək, çıxardacaq bayra. Yəni infeksiyalara qarşı mübarizəmiz də odur da orqanizmim o bakteriyanı inkar eləyir. Hı-hı. Və eyni zamanda siz onu içəri bir dənə başqa bir orqan qoysanız, Hı-hı. o da onu yad cisim olaraq qəbul edib inkar eləməyə başlayacaq. Hı-hı. Bunun həllinin tək yolu orqanizmi aldatmaqdır. Hı-hı. Siz immunodepresant qəbul edirsiniz, yəni sizin immun sistemini zəiflədirik və sizin immun sisteminin hüceyrələri o qədər zəif olur ki, Görürüm. Yad cismə reaksiya vermirlər. O nöqtəyə nəzərdən transplantasiya inkişaf eləməyə başladı. Bunun müsbət və mənfi cəhətləri var. Mənfi cəhətləri odur ki, eyni zamanda bu xəstələr, bu insanlar infeksiyalara qarşı çox həssas olurlar. Hmm. İstənilən ağır infeksiya, yəni ölümcül vəziyyətə gətirib çıxarda bilər. Adi qripdən belə deyil. Sözünü işlətməyək, bu aralar toxunmaqda ama. Ona görə də transplantasiya, əslində cərrahi olaraq transplantasiya ən asan üsullardan biridir. Yəni siz maşını təmir eləmirsiniz. Təzə motor qoyursunuz. Təzə motor qoyursunuz. Yeni qoyursunuz. Elementlər var. Amma bunun hazırlanması və təqibi çox çətindir. Yəni normalda bu xəstələrdə məsələn biopsiyalar olunur da, yəni o ürək doğrudan orqanizm tərəfindən qəbul olunur yoxsa yox. Əməliyyatdan sonra birinci həftə, ikinci həftə, birinci ay, üçüncü ay o ürək parçacıqları götürülür, baxılır ki, rejeksiya dediyimiz bir şey var. Yəni imtina eləmə var yoxsa yoxdur orqanizm tərəfindən. Təbii ki, dərman maddələri, dozaları, təqibləri bunlar hamısı çətindir. Ona görə şuntlamada orqanizm özündən götürülür, hə, material. Ona görə nə qədər özünüzkü olsa bir o qədər yaxşıdır. Mən bu avtomobil mühərrik ustalarının başqa bir sözünü istifadə edəcəm. Rusçadan sözün radnoy motoru. Hər kəsin radnoy motoru özünün doğma motoru daha yaxşıdır. Təbii ki, elədir. Sözünə gələ çıxa bilərik. Dostlar, qısa bir fasiləmiz var və Texnopolis olaraq biz ürək mövzusunda, kardiologiya mövzusunda danışırıq. Bizim də onun suallarınızı bir Texnopolis iqtisadi səviyyəsindən gəlir. Bizim olan maraqlıdır bu. Emin müəllim yazıq, İmran bəy bugün yaman Joski primerlər gətirir. Ona görə biraz diqqətli olun. Yox, məndə biraz o mövzu var. Oturub YouTube-da əməliyyat, açıq əməliyyatları videolarına baxıram. Yəni, qanlı kimi görürüm, amma maraqlıdır. Mən dünən bölüşmüşdüm. Demək, skripkaçı qadın, demək, beynində əməliyyat, tumordur beynində, əməliyyat edir. Və ona xahiş edirlər ki, sən çalmalısan, yəni ki, işləsin. Beyin kəllə açılıb tamam. Onun məqsədi odur ki, o çalmaq aktivliyi görsünlər. Müəyyən hüceyrələrin işini təmin eləyir və siz əməliyyat sırasında bilməlisiniz ki, hardasınız və nə edirsiniz. Və əgər o çalma sırasında o hüceyrələr görünür ki, orada onların hüceyrə yox, orqandır da, yəni beyin orqanı. Yəni kinolarda görsənən beyin deyil. Yəni ki, onun aktivliyin hansı formada görünür? Ora qan damarı gəlir. Necə görünür? O skripka çalanda o deməkdir ki, o yollar istifadə olunur. Əgər onun skripka çalmağında hər hansı bir əngəl yaranırsa, çaşırsa və yaxud da problem yəni dayanırsa, o demək ki, siz səhv yerə getmişsiniz, biraz geri çəkilin. Belə burun skripka dayanır. Dəhşət bir şeydir. Ürək transplantasiyasını danışdıqda, hal-hazırda Azərbaycan səviyyəsində olmadığı üçün bu biraz müzakirəsi biraz çətin olan şeydir. Amma Azərbaycanda bunun alternativi var. Assist device-lar deyə bir cihazlar var. Assist device nədir? Köməkçi cihazlar sayılır bu. Bu motor. Stimulyasiya eləyir də işinə. Yox, motordur, motor. Sadəcə balaca motor. Yəni qanı tutaq ki, orqanı şey ürəyə gələn damardan qanı götürür və ürəkdən gedən damara qanı verir. Daimi gidrofor işləyən gidrofordur. Və bu döş boşluğunun içindədir artıq və Azərbaycanda bu indiyə qədər nə idi? Qəbul olunmuşdu ki, insanlar transplantasiya listəsinə yazılır. Orada təqib olunur. Ürək çıxınca ürək ona götürülür. Amma müəyyən müddətdən sonra çıxan ürəklər o qədər azdır ki, donorlar azdır. Aha. Ona görə buna dedilər ki, gəlin cihaz qoymağa başlayaq və artıq dünyada da destination therapy, yəni son müalicə olaraq Aha. bu cihazı yerləşdirirlər və o insanlar bu cihazlardan 10 illərlə yaşayırlar. O da biopolimerlər də çıxıb axı, indi onlar daha şeydir. İndi hal hazır hə, yaxındılar da. Hamısını təmin edirlər. Sadəcə bu insan daim olaraq bateriya daşıyır özünün üstündə. Yəni o cihazlar... Yıldız flakası zərtkəsi qutardı öldü. Yəni... Texnopolis davam edir, əziz dinləyicilər. Bizim studiyada Elnur İsayev, kardioloq, sizin bütün suallarınızı cavablandırır. Eyni zamanda biz texnologiyaların ürək kimi bir zəif
zərif orqanda nə qədər kömək etdiyini müzakirə edirik. Nur doktor Bonadaya Hospitalında, International Hospitalında kardiologiya şöbəsində rəhbər vəzifələrdədir, çalışır orada və ona görə də həm Azərbaycan, həm xarici mövzularda təcrübələrini bizimlə bölüşür və biz Texnopolis olaraq çalışırıq ki, sizlər üçün bu sahədə olan invaziv texnologiyaları və bu əlaqədar sizin biləcəklərinizi sizinlə paylaşaq. Biz fasilədən öncə ürək transplantasiyası mövzusunu danışdıq, amma burada belə bir məsələ vardı, biz fasilədə də bunları müzakirə edirdik. Azərbaycanda faktik olaraq ürək transplantasiyası yoxmuş. Amma əvəzən nəymiş, doktor? Bizdə assist device-lər dediyimiz köməkçi cihazların yerləşdirilməsi sistemi var, mövcuddur və tətbiq olunur da. Bu nədir? Yəni, son mərhələ ürək çatışmazlıq xəstələrində hansına kimsənin transplantasiya artıq göstərişdir. Biz onlara ürəyin işini öz üzərinə götürəcək cihazları yerləşdiririk və bu cihazlar qanı belə deyək də, pompalayır, yəni motor olaraq qabağa doğru vurur və insanın həyatını təmin edir, təzir əmələ gətirir. Yəni. Yəni, amma bunun qoyulması üçün yenə də açıq ürək əməliyyatı olmalıdır, açılmalıdır. Açıq ürək əməliyyatıdır. Və qapalı ürək əməliyyatı, invaziv dediyimiz əməliyyatlar, bunlar ilk olaraq hardan gəldi? Yəni, açıqdan sonraki növbət etən invazivdir anladığım qədərlə. Bu nisbətən yəni cərrahiyələrdən bu ürək damar cərrahiyəsinə biraz sonlu yaranan elmdir. Bu da yenə də texnologiyaların inkişafı ilə əlaqədardır. Yəni ilk olaraq belə deyək, keçən əsrin ortalarına aid olan bir şey, 40-cı, 50-ci illərinə aid olan bir şeylərdir. Orada insanlar eksperiment o insanlar çox ideal insanlar idi. Onlar eksperiment edirdilər və qorxmurdular. Yəni. Məsələn, damarı öz damarından kateteri ki özünə soxan kimi idi ki, baxın görüm olacaq yoxsa yox. Ürəyə qədər yerləşdirib onun fədai elm fədailəri. Odur, odur əslində. Yəni oradan ora o vaxta qədər məsələn damarın içində nəsə bir şey göndərmək qadağan olunurdu. Çünki ölümə səbəb ola bilərdi. Bunu öz orqanizmdə eləyirdi. Wow. İnsanlar bunu öz özünə eləyirdi. Yəni çünki problem yaranardı və gizlincə eləyirdilər. Gizlincə özlərinin damardan kateter soxub rentgenlərini çəkdirirdilər ki, baxın görüm hara qədər gedib çıxmışam məsələsi. Qapalı üsulla. Və ondan sonra bu insanlar sayəsində bilindi ki, ürəyə qədər getmək olar, getmək yox, ürək damarının içinə girmək olar, ürək damarının içində müdaxilə eləmək olar, orada balon şişirtmək olar, damar açmaq olar. Bunların hamısı eksperimentlərdir. Və invaziv cərrahiyyə buradan yarandı. Bəli, ondan sonra başladı. Amma normalda məsələn heyvanlar üzərində edilmirmi bu? Yəni birinci heyvanlardan normalda gəlir, sonra gəlir insanlara gəlir. Amma nəticə itibarilə fiziologiya fərqlidir və icazə məsələsi var. İnsanlar üzərində elmi araşdırmanın aparılması qadağan olunmuşdur. Yəni əgər icazəni almırsınızsa da müvafiq. Heç kəs ilk dəfə olunan bir şey asanlıqla icazə verməz. Ona görə bu insanlar öz üzərlərində aparırdılar. Sonra dedik ki, baxın yaxşı yaşayıram da yəni. Çünki araşdırmanın son etapı hökmən insan üzərində eksperiment olmalıdır ki, dəqiq olunsun. Gəlin, bunun fiziki olaraq bunların adları var, angiografiya var və s. və s. Hansı adlarla bizim xalqımız bunları bilir, insanlarımız hansı adlarla işləyir? Yəni, invaziv müdaxilə olaraq, yəni, mən ekokardiografiyanı kənara qoyuram, bu ultrasəs müayinəsidir. Hətta ekokardiografiyanın da invazivi var, bu transesofagial ekokardiografiya dediyimiz. Qida borusu vasitəsilə eho müayinəsi. Çünki normalda biz eho eləyəndə çöldən baxırıq döş qəfəsindən, amma arada bir döş qəfəsi üçün yükləri, əzəlləri var. Ona görə döş boşluğunun içində qida borusu ilə ürək çox qonşu yerləşdikləri üçün biz qida borusunun içindən ürəyə baxsaq, daha çox məlumat əldə edərik. Ona görə endoskopik olaraq biz yəni, probu yerləşdirik qida borusuna mədəyi emmədən. Baxırıq ürəkdə bu dəliklər var, yoxdur, axın necədir, problem nədir? Oradan informasiya alırıq. Bu nisbətən az invaziv ultrasəs müayinəsi. Məncə o parok Azərbaycan dilində səsinə ürək qüsurları ilə bağlı məncə ana bətnində belə diaqnoz olunur. Mümkündür. Yəni eyni sistemləndə yoxsa sadəcə qulaq asar? Hal-hazırda yox. UZI, yəni dediyimiz ultrasəs müayinəsi var. Ürək qüsurları fetal ekokardiografiya deyə bir şey var. Yəni hamiləliyin müəyyən vaxtlarında, həftələrində fetal ekokardiografiya olunur və dölün ürəyinin inkişaf mərhələlərinə uyğun inkişaf edirmi, onu aydınlaşdırılır və yaxud da həyatı üçün təhlükəli bir qüsurlar var yoxsa yoxdur, buna hamısı baxılır və bu hamilələrin təqibinin bu cədvəli var. Orada fetal ekokardiografiya var və mütləq olunmalıdır hər bir hamiləyə. Ürək hansı periodda formalaşır? Ürək, səhv eləmirəmsə artıq 3-cü həftə deyildi. Daha erkən, daha yəni hüceyrə səviyyəsində çox daha erkəndən başlayır. Erkən baş beyinlə bir yerdə yəqin. Yəni demək olar ki, hə. Amma işləməyin tam anlamda işləməyi artıq 20-25-ci həftələrdən sonradan, hani ürəkdə məsələn bunu ginekoloqlara daha çox versən bu baxsalar sizə amma əsas bu hamiləliyin uğurlu gedişatının
sebepler şeylerin üreht görüntülerin aşikar olunmasıdır. Yani UZI'de orada terpenen nasıl bir şey görürsünüzse üreht görüntüleri bu demektir ki yani tutunu artık vaziyet yaxşıdır. İnsanla bilgi başlayır ya. Güzel. Burada bir sualımız var. Ürəkdə sinusoid nöqtəsi olan bir hissə var ki, hansı ki ürəyin döyməsi üçün elektrik cərəyanı yaradır. Onun barədə biraz məlumat verin zəhmət olmasa. Təşəkkürlər Emin bəy. Mən sual oldum ki, onun toku hardan gəldi? Yaxşı belə deyək də, qısa və konkret deyəcəm, ürəkdə iki cür hüceyrə var. Və əzələ hüceyrələri var və nisbətən daha spesifik əzələ hüceyrələri var və yaxud da impuls yaradan hüceyrələr deyək də. Ürək əzələsi adi orqanizmin digər əzələlərindən fərqli bir əzələdir. Çox fərqli əzələdir. Və daha... O tip əzələ var mı ümumiyyətlə bədəndə ondan başqa? Bənzər var, ürək kimi yoxdur. Ürək kimi yoxdur. Ürək əzələsi daim olaraq işləyən yeganə əzələdir. Yəni, sutka ərzində təqribə olaraq 100 min dəfə yığılır. Salır, yığılır, açılır. Yəni, dolayısıyla daimi işə uyğun və çox dayanıqlı, rezistent bir əzələdir. Amma eyni zamanda bir impuls sistemi də var. Yəni, elektrik sistemi. Qulaqçıqda, sağ qulaqçıqda sinus düyünü var. Sinus düyünündə xüsusi hüceyrələr var, hansı ki özündən dəqiqədə 60-100 impuls verə bilirlər. Yəni, oyanırlar hüceyrələr, oyanma əmələ gətirirlər. Bu da orqanizmdə çox az olan bir şeydir ki, hüceyrə öz başına dəqiqədə 60 dəfə impuls yaratsın. Skat balıqlarında olan kimi, hə, elə bir şey. Təqrib olaraq elə bir şeydir, hə. Sanki kvarts saatlarınız var, hansı ki o kvarts silikonlar. Eynən, hani ona bənzərdir. Hətta belə bu qum saatlarına bənzər bir şeydir. Orada necədir? Məsələn, natrium kalium elektrolit mübadiləsinə əsaslanan bir şeydir. Orada membranlar var və membrandan yavaş-yavaş natrium içəri axmağa başlayır və müəyyən mərhələdə tam açıldığı üçün impuls yaranır. İmpuls yaranır və impuls o kinolarda da göstərilir məsələn, yayılır bütün ürəyə və əzələyə impuls gələndə əzələ yığılır. Yəni ürəyinizin içində dostlar bir saatınız var, qum saatı kimi və davamlı intensiv olaraq o işləyir. Yox, kiçik bir mühərrik var. Kiçik mühərrik var. Siqnallar verir. Amma problem ona ibarətdir ki, o qədər ideal bir şəraitdə ürəyimiz qurulub ki, bu sinus düyünündə problem yaransa və o impulsların verən hüceyrələrdə problem yaransa, ikinci dərəcəli düyün var, AV düyünü. Üçüncü dərəcəli sistem var, Purkinje sistemi, yəni his dəstəsi və dördüncü Purkinje. Hətta yəni bunlar getdikcə 4 variant var, hə? 4 A, B, C. Bəli, bəli, bəli. Hətta bütün bunlar olmasa belə ürək əzələsinin özü belə impuls yaratma qabiliyyətinə malikdir bəzi hallarda. Yəni bu dörtlü müdafiəli bir sistemdir. Mükəmməl bir sistemdir mən belə. Əlbəttə ki. Yəni demək invazivə biz gəldik, yenidən ora qayıdıram. Və birincisi biz yemək borusundan daxil olur. Ultrasəs müayinəsidir. Ürəyin müayinəsi. Bu müayinədir, bu müdaxilə deyil. Müayinədir. Əgər rentgenoloji müayinələrini saysaq, angiografiya bunların başında gedir. Yəni el arasında anju da deyirlər, angio da deyirlər. Ailə onunla bağlı sual da yazılır ki, anju prosedurasını ancaq ürək ağrısında etmək lazımdır, yoxsa bir müddətdən bir? Bir mənalı olaraq göstərişlərə görə. Yəni göstərişləri isə həkiminiz təyin edəcək. Çünki ağrının nəyə bağlı olduğunu, əgər osteoxondroza bağlıdırsa, az öncə danışdığımız kimi, angiografiya göstərişi yoxdur. Angiografiyanın beynəlxalq standartlara uyğun göstəriş sistemi var. Göstərişlərə uyğun olaraq angiografiya olunmalıdır. Bu isə qaçış testidir, eho müayinəsidir, qan analizidir. Yəni, həkim qərar verməlidir ki, siz angiografiyaya ehtiyacınız var, yoxsa yoxdur. Bəzi hallarda, məsələn, bu... Yəni, bunu profilaktikaya gedib yoxlamamalısan da, buna göstəriş olmalıdır. Şey çünki kifayət qədər ağrılı və çətin bir, deyəsən. Ağrılı deyil, amma ağırlaşmalar ola biləcək. Siz sən damardan girdiyiniz üçün ağırlaşmalar ola biləcək bir müayinə üsuludur. Ona görə ehtiyac yoxdursa, eləmək tərəfdar deyiləm. Çünki belə bir şey deyil, yəni aptekdən paracetamol olan kimi deyil. Yəni, gəldik ki, doktor mənə hancı elə o cür deyil. Çünki o prosedur normalda sizin böyük bir qan damarınızdan daxil olmaq tələb edir. Bəli. Müdaxilə də istənilən aldı. Katetrin qalınlığı nə qədər olur? 2 mm. 2 mm-lik bir belə deyə də mis nə material sizə daxil olur və o qolunuzdan və ayağınızdan olur. Müxtəlif yerlərin girişi olur. Son zamana daha çox əldən istifadə olunur. Bəli. Hı-hı. Əldən gedir. Əl damarından girilir, ürəyə qədər gedilir. Ürək damarını tapılır, ürək damarının içinə girilir. Hı-hı. Oraya boya maddəsi verərək ürək damarının şəklini çəkirik rentgendə. Yəni o yəni, ürəyinizin içində bir alət var, hansı ki, texnoloji qarətdir, hansı ki, idarə etməsi çöldəndir. Biz uzaqdan eləyirik, yəni bucaqlarla dartma qabağa, sağa, sola, kateterin ucu içəridə orada dönür və yaxud da bucağını dəyişdiririk. Bunu tam narkoz altında edirsən. Yox, yerlik eləşdirmədir. İnsan o hissədə ağrı hiss eləmir. Söhbət eləyir, yəni adamla söhbət eləyə bilirsiniz, amma adamın ürəyindəsiniz artıq. Yəni, ümumiyyətlə, insan damarının içində ağrı reseptoru yoxdur.
Ağrı reseptör olmayan yerde ağrı olmur. Hiç olmamış. Xəstələr ümumiyyətlə hiss edirlər mi ki, ürəyinin içine girmiş sənə? Yox, orada yani, təzyiq reseptorları yoxdur ki, yəni təsir elədi də mən onu hiss elədim. Onlar hiss eləmirlər. Maksimum nə hiss eləyə bilərlər? Biz ürəyin, ürək həssas orqandır. Əgər damarın içində deyil də, ürəyin içinə girmiş olsaq, yəni boşluğa, orada aritmiya başlaya bilir. Döyüntü hiss eləyə bilirlər. Amma ağrı hiss, əgər qan axınına mani olmuruqsa, ağrı hiss eləmirlər. Yəni o bir şey var. Deməli gəldi çatdınız, rəngli bir maddə vurdunuz, sonra röntgenini çəkdiniz və ürəyin damarını bir ağacvari formada gördünüz. Ondan başqa bir şey görüləcək bir şey var mı? Məsələn ki, doktor baxın ürəyimdə məhəbbət var mı? Belə bir şeylərlə müraciət edən olur? Yox. O səviyyəyə gəlmiş insanlar çox da onu fikirləşmirlər. Damarları yoxlayaq deyirlər. Amma nə qədər informativdir bu? Yəqin 100% informativdir. Əgər bu qədər bu çətin prosedur olursa. Yəni informativdir çox. Amma belə deyək də biz daha da bundan informativ üsul var yoxsa? Angiografiyanın müxtəlif daha ixtisaslaşmış variantları var. Yəni sadəcə boya maddəsini verməklə deyil, eyni zamanda orada təzyiq detektor da qoya bilirik damarın içinə. Yəni sadəcə axını görmürük, axının sürətini ölçürük, axının miqdarını ölçürük. UZI cihazları var, IVUS deyilən intravaskular ultrasəs müayinəsi. Yəni UZI datçiki də 2 mm-dir. Onu biz damarın, ürək damarının içinə yerləşdiririk və ürək damarını içərdən şəkilini çəkirik. UZI-sini eləyirik. Və yaxud da KT cihazları var. Ürək damarının içinin KT-sini çəkirik. Bu hansı qüsurlarda sizə önəmlidir? Hansı qüsurlarda dəqiq? Bu adətən ateroskleroz dediyimiz, yəni miokard infarktı və yaxud ona bənzər xəstəliklərdə damar divarının quruluşu bizə vacibdirsə, darlığın səviyyəsi, problemi, yeri uzunluğu ki, biz müalicəni haradan başlayıb hara qədər qurtarmalıyıq. Məsələn, stent qoyacaqsa, məsələn, stent haradan başlamalıdır, hara qədər bitməlidir və stent düzgün açılıb açılmayıb, yan şaxələr açıqdır yoxsa yox. Bu müayinələr vasitəsilə biz onu təyin edirik. Bu artıq əməliyyat öncəsi yəqin edirsiniz. Əməliyyat öncəsi, əməliyyat sırasında, yəni stent müdaxiləsi sırasında biz stent qoyduqdan sonra dəyərləndirə bilirik. Yəni dostlar, biz bura baxanda 1-2 mm-lik kateterin ucunda nələr qoyula biləcəyindən danışdıq. Biz burada müayinə, ultrasəs müayinə üçün cihaz qoya bilirik, kateter cihazı qoya bilirik, rəng buraxa bilirik, nə bilim müdaxilə edə bilirik, darta bilirik, buraxa bilirik, nə fiziki müdaxilələr də edə bilirik də faktik olaraq. Hər şey edə bilirik. Və əziz izləyicilərimizi istəyirik unutmayaq. Samirə Həsən də soruşur. Hər birinizi salamlayıram, mövzunu maraqla izləyirəm. Ürəyin arada tıxanması, ritminin pozulması nə ilə əlaqədardır? Nələr etmək olar ki, belə hallar olmasın? Lütfən doktor bu suala cavab versin. Tıxanma ilə aritmiya biraz fərqli şeylərdir. Yəni, ona görə bunu biraz ayırmaq lazım olacaq. Aritmiya inanılmaz dərəcədə müstəqil bir xəstəlikdir. Və siz çox sağlam insan olsanız belə aritmiyanız ola bilər. Və normalda, məsələn, bu növbədən kənar yığılmalar deyə bir şey var. Biz bunu ekstrasistoliya deyirik. Normal insan, heç bir problemi olmayan bir insan belə gün ərzində 300-500 dənə ekstrasistoliya ola bilər və biz bunu normal qəbul edirik. Bunu necə hiss edirik? Ürəyim döyündü. Fərqli vurdu, düşdü bir şey. Ürəyim düşdü. Arada bir ürəyimizdə daş var. Ya da yatanda elə bir şey ola bilər. Daş biraz başqa şeydir, onu qatmayaq şimdinə. Amma onun hadisəsi danışacağım səndə məsələn. Fərqli döyüntülər kim hiss edirik? Miqdarı vacibdir. Tipi vacibdir. Çünki bəzi aritmiyalar həyat üçün təhlükəlidir. Bəzi aritmiyalar həyat üçün təhlükəli deyil. Bəzilərin heç müalicə ehtiyacı yoxdur. Bəzilərin müalicə ehtiyacı var. Ona görə ən vacibi aritmiya sırasında kardioqramanın çəkilməsi və yaxud da o aritmiyanın aşkar olması. Bəzən bu kardioqramada biz bunu görə bilmirik. 24 saat və yaxud da 48 saatlıq cihazlar yerləşdiririk orqanizmin üstünə, yəni bədəninə insanın. Holter cihazlarıdır onlar. Onlar daimi olaraq qalır. Bütün sikli izləmək üçün. 24-48, hətta yeni nailiyyətlərlə bu 1 ay, 6 ay, 3 ilə qədər cihazlar var. Hansı ki, orqanizmdə o ritmi təqib eləmək olur. Və o aritmiyanı görəndən sonra, biləndən sonra ki, nədir? Biz qərar veririk ki, bunu dərman müalicəsində, müalicə ehtiyacı varmı? Dərman mı verəcək, yoxsa o aritmiyanı yenə invaziv yoluna aradan mı qaldıracaq? Doktor, bir dənə də aktual məsələ, siz bu kardioqramanı çıxartdınız, izlə. Bunu siz mi oxuyursunuz, yoxsa diaqnoz ayrıdır, başqa insan bunu oxuyur və sizə nəticələrini verir? Çünki mən bilirəm ki, orada biraz problemlər olur. Keçmişdə olan sistemə uyğun olaraq, məsələn, Sovet sistemində funksional diaqnoz deyə bir ixtisas var idi. Və ona EKG-ni normalda onlar oxuyurdu. Amma hal-hazırda kardioloq deyilən bir ixtisasçı bir mənalı olaraq kardioqramanı özü dəyərləndirir. Bazal səviyyədə. Amma əgər belə deyək də, onun biləcəyi mövzulardan daha kənar bir dəyişiklik var və sualı varsa, aritmoloq ixtisası var. Aritmoloq məhz aritmiyalardan məşğul olan insandır, hansı ki, kardioqramı dəyərləndirir və əlavə aritmiya üsulları ilə müayinə edir.
Nə maraqlı. Demək, kardioloq, aritmoloq, invaziv kardioloq, invaziv kardioloq, invaziv cərrah. Və əslində kardiologiya çox yayılır. Mən sizə saymağa başlasam hara qədər, yəni nükleer kardiologiyaya qədər gedir çıxır. Nükleer kardiologiya, radioloq kardioloq var, invaziv kardioloq var, aritmoloq var, veş açmazlıq ixtisasçısı var, görüntüləməci var, lipidoloq var, hipertoniya ilə məşğul olan kardioloqlar var, preventiv kardioloqlar var. Əziz dostlar, reabilitolog kardioloqlar var, çox var. Facebookda bizi izləyirsinizsə, Aynur xanımın belə həyəcanlı gözlərini görə bilərsiniz buradakı nə qədər sahələrdən əhatə olunur. Və sizin ixtisasınız invaziv kardioloq. İnvaziv kardioloq və aritmologiya. Hani iki tərəfə. Aritmologsuz həm də. Okey, biz gəldik daxil olduq ürəyə. Əsas axtardığımız nədir? O deyir, günahkarı axtarırdı. Axtardığımız nə axtarır ürəyə? Əgər damarın içində isə qan axınına mane olacaq nəsə bir şey varmı? Yəni xolesterin yığılması və yaxud da trombun əmələ gəlməsi. Aha. Hansı ki, bir çay təsəvvür eləyin, çayın yəni, gedişatına mane olan bir daş durursa orada, məsələn, axını zəiflədirsə, kiçik axtalarda, hə? Yəni, biz onu tapıb aradan qaldırmalıyıq. Ya onu tapıb oradan çıxardırıq, ya da onu biraz itəliyib qan axınını bərpa edirik. Aha. Yəni, gəldiniz, gördük ki, bir divarın kənarında bir yağlanma var orada. Hı-hı. Onu video ilə görmürsünüz. Onu çöldən rentgenlə görürük. Bəli, bəli. Yəni, o 2 mm-in başında kamera yoxdur normalde. Yox, kamera yerləşdirilməsi və görüntü alınması, yəni, ayvışla ultrasəs müayinəsini görə bilərik. Amma normalda sadəcə rentgen axını var mı, yox mu onu görürsünüz. Aha, ona gəldiniz, baxdınız və dediniz ki, burada bir şey var. O anda ona bir müdaxilə eləməyə ehtiyac olur mu və ya... Əgər o olan o darlıq qan axınına mane olursa, tutaq ki, qan axını normalda darlıq damarın çox böyük hissəsini əhatə edirsə, kubut desə 70%-dən çoxunun darlıq varsa, yəni gedir də sonra daralır, 70%-də daha çox daralırsa, o deməkdir ki, o qan axınına mane olur və ona görə o aradan qaldırılmalıdır, müalicə olunmalıdır. Və həmin invazivdə artıq stent qoyulması imkanı var. Bəli, stent qoyulur oraya, yəni hal-hazırda daha çox dərmanlı stentlər istifadə olunur. Doktor, məni çox maraqlandıran bir situasiya var. Adətən, məsələn, deyirlər, qəfil ölümləri bundan izah edirlər ki, məsələn, həmin o vaxtda hadəsə getdi, qan axını qaldı. Olur mu bu gerçək bir şeydir? Təəssüf ki, hə. Stereotipdir. Təəssüf ki, hə. Əgər... Və bu, buna nə bunu stimulyasiya edə bilər ki, bu laxta getsin və tıxasın qındamarı? Belə deyək də, birinci laxta harda əmələ gəlir məsələsi var da. Yəni, ürəyin içində əmələ gələn bir laxtadırsa, yəni qulaqçıq və yaxud da mədəciyin içində gələn bir laxtadırsa, o oradan qopandan sonra belə deyək, gedib o ürək damarını tuta bilər. Ölmə səbəb ola bilər. Təəssüf ki, hə, əgər böyük laxtadırsa və ana damarı tutursa, ana böyük ani damarı, ani ölüm. Və o insanı xəstəxanaya çatdırmaq mümkün olmur. Yəni orada qısa müddətdə 5 dəqiqə içində. Bəli, çox qısa müddətdən gedir şəkildə. Mən sadəcə düşünürdüm bu nəsə belə xalq arasında olan bir stereotip, amma gerçəkmiş. Amma ani ölümün eyni zamanda aritmogen təsiri də var, səbəbi var. Yəni ürəyin dayanması və yaxud da ürəkdə müalicə olunmayan bir aritmiya əmələ gəlməsi də ani ölümdür. Yəni onu sadəcə sözlərdən demək mümkün olmayacaq. Xəstənin təzahürünü bilmək olur ki, nədir. Yəni bu ani ölümə qədər olan bir yol var da. Bu yolun birinci hissəsi odur ki, qida, genetik və s. divar sərtliyi, qan damarı divar sərtliyi, yəni yağlanma varsa, yəni bu bizim qidamızdan asılıdır, bizim həyat tərzimizdən asılıdır. Biz bunu həyatımız boyunca qazanırıq. Bəli. Və risk qrupuna düşürük də belə. Qanımızdaki xolesterinin miqdarı asılıdır. Çünki yəni o xolesterin miqdarı, xolesterin lazımlı şeydir. Orqanizmdə hormonların, toxumaların inkişafı üçün. Pis və yaxşı xolesterinlər var da səhvlənməyəcək. Amma pis xolesterinin son zamanlara qədər LDL fraksiyası deyilir də buna. Pis xolesterinin miqdarı aşağı salınmalıdır. Əvvəllər deyirlər ki, 160-a qədər salın, sonra deyirlər ki, 130-a qədər, 100-ə qədər, 50-yə qədər. Son keçən ilki qaydalarına uyğun olaraq dedilər ki, LDL nə qədər aşağı olursa olsun, bir o qədər yaxşıdır. Yəni, bu, orqanizm üçün yəni, son artıq lazım olan maddə deyil, tullantıdır kateqoriyasına aid edirlər. Yəni, bu tullantı lazım olmayan bir tullantıdır. Mümkün olan qədər aşağı salın. Okay. Yeməkdən əlavə hərəkətlə yəqin ki, aktiv həyat tərzi. Xolesterin aşağı salmasının iki üsulu var. Medikamentoz və qeyri-medikamentoz. Qeyri-medikamentoz nədir? Pəhriz və idman. Və siz pəhriz və idmanla öz xolesterin səviyyənizi 30-40%-ə qədər aşağı sala bilərsiniz. Əgər çox yüksəkdirsə hətta. Amma dərmanlarına gerisini həll edirsiniz. Ona görə biz ilk gələndə xəstələrdə xolesterin biraz yüksək olanda biraz məcbur edir ki, get idman elə, get pəhriz saxla və ya get kontrola gələrsən bir aydan sonra bir daha baxarıq nə dərəcədə effektiv siz xolesterin salırsınız. Salırsa lazım həddə qədər, super, davam elə, dərman maddəsinə ehtiyac yoxdur. Sala bilmirsə və hələ də risk qrupundadırsa, xolesterin yüksəkdirsə, məcbur dərman maddəsi başlayır. Bu situasiyada demək sağ olmaq özəlindədir xəstənin həmçinin.
Elbette ki. Okey, indiki halda okey. Daxil olduq ora və gördük ki, burada problem var. Müəyyən damarları genişləndirdik, dərmanlı qoyduq stendlər. Başqa hansı stendlər var? Nələr? Şunt deyirlər, stend deyirlər. Yəni şunt ürək damar cərrahiyyəsinin terminidir. Yəni ora əlavə damarın tikilməsindən gedir söhbət. Stend damarın özünün təmirindən gedir söhbət. Yəni damarın daxilində bir problem varsa, bu uçqaların içində pürcünlər olur. Onun kimi bir şey təsəvvür eləyin. O pürcün yapışmış formada olur. Biz giririk və pürcün açılır və damarda darlığı divara sıxmış oluruq. Və qan axını bərpa olunur. Ha, ora yat heç nə qoymursunuz, sadəcə əməliyyat edirsiniz. Stent. Ha, açır, ha. Açır və orada qalır. Bəli, biz içərdən stenti göndəririk ürəyin içinə. O orada içəridə açılır. Aha. Və balonla açırıq da, məsələn, şişilir balon, stent açılır və o qan axını təmin olunur. Bu invaziv müdaxilədir. Əgər biz stent qoya bilməyəcəyimiz dərəcədə problemlər varsa, o zaman şuntdur. Şunt nədir? Qan damarının problemli olan hissəsinin sonrasına əlavə damar tikilir. Yəni bir levə bir xətt gətirik, kanal qoşulur oraya. Yəni. Amma o açılmalıdır. Köhnəni kəsib götürmürsünüz, yox? Necə? Köhnəni kəsib. O qalır orada. O qalır. O qalır orada. Saxlı problem yarada bilər, yoxsa? Yox, əlavə damar tikilir ondan sonra. Yəni. Paralel. Yox, istiqamətdə əlavə bir yol qoyulur və məsələn gələcəkdə ola bilər ki, çox problemlər olanda bu əlavə qoyulan damarı da damar stent qoya bilərik, özünə də stent qoya bilərik. Yəni stent hər yerə qoyula bilər prinsip etibarilə, amma effekt nöqtəyi nəzərdən bəzi hallarda doğrudan da cərrahiyyə daha effektiv müalicə üsulu sayılır. Yəni əlavə qoyulması üçün açıq cərrahiyyə olması lazımdır, çünki invaziv eləmək olur mu əlavə damarı? Yox, yox. Ürək damar cərrahiyyəsində elə bil o aorta dediyimiz böyük damardan əlavə damar ürəyin üstünə tikilir. Bu açıq ürək əməliyyatı sayılır. Bəs invazivin üstün cəhətləri, yəni xəstə üçün açıq ürək əməliyyatı narkoz tələb edən, uzun müddətli ürəyin dayandırılmasını tələb edən bir üsuldur. Düzdür, onun döyünün ürək üzərində əməliyyatlar da aparılır, amma istənilən halda məhdudiyyətlər hələ də var. Ona görə açıq ürək əməliyyatını, ondan sonraki reabilitasiya vaxtını dözə bilməyən insanlar, ciddi problemli olan insanlar daha çox invaziv müdaxiləyə tövsiyə olunur bu insanlara. Reabilitasiya vaxtına qədər çəkir? Hal-hazırda bir açıqda, məsələn, açıqda çəkir. Bir açıq, bir həftə xəstəxana daxil yatışdır. Ondan sonraki bir ay ərzində reabilitasiyadır. Və invazivdə? İnvazivdə bir gün. Yəni, hal-hazırda yəni, stent qoyduğumuz bəzi xəstələr var. Normalda bir gün sonra evə göndəririk, amma yəni, Avropanın bir çox mərkəzlərində artıq same day məsələsi var. Yəni, səhər gəlir xəstə, stent qoyulur, axşam evə göndərilir. Yəni, hamımızın gözləri açıqdır, burada ağızlarımız açıqdır. Dostlar, xatırladığım texnopolis.az səhifəsində daxil ola bilərsiniz Facebookda və bizə suallarınızı görə bilərsiniz. Orada canlı yayımız var. Və də Səbuhi Bayramov artıq soruşur, stendin bir ömrü varmı, yoxsa varsa sonda nə olur? Stentin ömrü deyə bir stent şey... Stent dediyimiz şey polimerdən düzəlmiş, nədir, fiziki olaraq necə görünür? Normalda müxtəlif materiallarda hazırlanmış stentlər var. İlk stainless steel, yəni çəkdən hazırlanmış. Demin ki, qızılda, demin ki, qızılda. Qızılda var. Qızılda var. Varlılar ondan qoyulur. Yəni, yox, yəni, şeyləri, xüsusiyyətləri çox yaxşı olmadığı üçün... Amma qızıl orqanizmə çox yaxşı uyğun, qızıl və gümüş. Yəni, var idi, hətta Azərbaycanda da istifadə olunurdu qızıl stentlər. Yəni, sonradan daha çox işte, nikel, kobalt, magneziyum, müxtəlif xəlitələrdən hesab hazırlanmış stentlər istifadə olur hal-hazırda. Kobalt, xrom daha çox istifadə olunur son zamanlar. Bununla bərabər absorbable stentlər də çıxdı bir ara. Yəni, tamamilə sorulan polimerdən hazırlanmış. Siz stenti qoyursunuz, müəmmədətdən sonra o stent sorulur. Amma, öz işini bitirir və sorulur organizma. Bəli, bəli. Amma təəssüf ki, bu elmi araşdırmalarda qısa və uzun dönəm nəticələri var. Uzun dönəm nəticələri çox da qəbul olunmadığı üçün dedilər ki, biz bu stentləri göndərək təkrar firmalar araşdırsın, daha yaxşı formasını çıxartsın, sonra qayıdın. Yəni, ona görə hal-hazırda tətbiq olunan dünya üzrə ideal metalik stentlərdir və dərmanlı stentlərdən gedir söhbət. Dərmanlı metalik stentlərdir. Dərmanlı stentlərin işi nədir? O dərman etapı nə iş görür? O stentin üstündə xüsusi bir polimer var və polimerə hopdurulmuş dərman maddəsi var. Hansı ki, o stentin tromblaşmasının və sonradan o stentin üstündə toxumanın əmələ gəlməsinin həcmini azaldır. Yəni, toxuma əmələ gəlir fibroz kapsula şəklində də, amma qalın olmur. Yəni, damarın mənfəzi daralmır stent orada var deyə. Stent qoyuldursa, stent orada qalacaq. Stent çıxacaq deyə bir şey yoxdur. Stentin yaşı deyə bir şey yoxdur. Yoxdur. Yəni, necə ki, bu beton divarların içində armaturlar olur. Yəni, amortizasiya olunmur da, o belə çıxır. Necə yəni? Yəni ki, formasını dəyişmir, nə bilim, keyfiyyətini dəyişmir, paslanmır. Dur, yox. Durur orada, yəni toxumanın içində qalır. Bəzən tromblaşa bilir, yəni darala bilir, tromblaşa bilir. O zaman biz o stentin içinə bir stent daha qoya bilərik. Və bu da təmizləyə bilərik o stentin daxilini balonlar vasitəsilə.
Ama o stent orada kalacak. Yani stent koyulduysa çıkmıyor. Yani ömrünün ahırına kadar o hastayla beraber kalır. Ha. Ama neutral şeydi de yok. Reaksiyaya girmiyor organizm. Tabii ki. De, o dermanlı olmağının hususiyeti de odur. Organizmin istenilen şeye reaksiyası var. Hı. Ve reaksiyon nedir? Ehate eylemek. Yani o stenti qandan ayırmaq üçün stentin üstündə çox incə bir kapsula əmələ gəlir. Hüceyrələrdən ibarət kapsula. Və bizim dərmanlı stent qoymamız məqsədi odur ki, o kapsula incə olsun, damarın mənfəzi daralmasın. Daralma. Orqanizm hər şeyi özünküləşdirir. Hə, implant kimi də, yəni özünküləşdirir, onun ətrafını doldurur. Ətrafını doldurur, amma o bəzən məsələn normal stent qoysaq çox qalın olur o qat. Ona görə damarın mənfəzi daralır. Ona görə dərmanlı qoyuruq, qat əmələ gəlir, amma incə əmələ gəlir. Ona görə də mənfəz daralmır. Doktor, biz invazivdən danışdıq, biz bunun növbəti etaplarından danışaq ki, biz ümumiyyətlə dünya olaraq bu invaziv metodologiyada, ümumiyyətlə başqa metodologiya haraya doğru gedir? Məsələn, nanoçiplərdən söhbət gedir və ya başqa bir metodlarla ürəyə daxil olmaq gedir. Ora aparat qoyub davamlı izləmə cihazını qoymaq, hansı istiqamətlər var? Əslində o istiqamətə gedirik. Yəni, nə qədər çox məlumat varsa, bir o qədər çox faydamız dəyər ideologiyasından qabağa gedir. Ona görə hal-hazırda həm bədən səthindən məlumatın toplanması, həm də içərdən məlumatın toplanması sistemləri var və tətbiq olunur. Bu, dediyimiz bu pacemakerlərdən də çox əlaqədardır. Əslində, bu kardiostimulator dediyimiz pacemakerlər, o dediyimiz sinus düyün işləməyən vaxtı biz yerləşdiririk orqanizmə ki, o impulsu o cihaz yaradır, məsələn. Ritim verən, pacemaker ritim verən. Aha. Ritim verən cihazlardır. Amma bu, sadə cihazlar deyil. Bu, mini kompüterlərdir. Yəni, bu, sadəcə özündən impuls vermək deyil, eyni zamanda şokklama xüsusiyyəti olan defibrillasiya məsələsi. Yəni, o kinolarda göstərirlər belə cihazla. İki dənə bütünü vururlar belə. Bu hansı situasiyada eləyir? Onun proqramında o qoyur. Həyatı üçün təhlükəli aritmiyalar əmələ gələndə ürəkdə o cihaz onu görür. Çünki daim olaraq oyaqdır. Detekt eləyir və şok verir ürəyin içinə. Və ritmi bərpa eləyir, ürək təzədən işləməyə başlayır. Bu informasiya hara gəlir? Özündə olur. Özündə olur ya. Cihaz, yəni həkim bunu necə oxuya bilər? O, təbii ki, integration. Data var demək. Xüsusi bizim cihazlarımız, proqramatorlarımız var. Biz Wi-Fi və yaxud da Bluetooth vasitəsilə o içəridə olan cihazla kontaktdayıq. Onun məlumatını oxuyuruq. Yəni, normalda bu xəstələr 6 ayda bir kontrola gəlirlər və biz 6 ay ərzində bu insanın nəbzi nə qədər olduğu, aritmiyası olduğu, olmadığı, buna görə cihaz nəyin dedi, nəyin eləmədi, hamısını bilirik. Aha. Yəni, avtomobillərdə OBD cihazı kimidir. Yəni, çöldən bağlantı edirsiniz. Demək, elektrik sahəsində olan yerlərdə belə insanların gəzməyə risklidir, hə? Yox, bu cihazlar çox təhlükəsizdir. Yox, onların işinə nəsə bir, məsələn, güclü elektromagnit dalğa, MRT... Problemlər ola bilir, hə. Hə, sarpmalar verə bilər, yoxsa? Onu da fikirləşmişik. Necə? Normalda indiyə qədər, yəni son 4-5 ilə qədər istehsal olunanlar metalik idi. Ona görə biz bu xəstələrə MRT-dən keçməyi tövsiyə eləmirdik və yaxud da bu aeroportlarda olan sahələrdən keçməyə. Amma son illərdə istehsal, son 4-5 ildir istehsal olunan cihazların hamısı MR compatible-dır. Yəni MRT müayinəsi sırasında və yaxud da aeroportda belə o şeylərdən rahat keçə bilərsiniz. Bayırdan reaksiya vermir. O cihazlar özünü qoruyur. Aha. Tamamilə ekranlaşmış şəkildə olur elektrik maqnit sahəsindən. Ona görə yəni rahat hər şeyi eləmək olur onlara. Biz bu növbəti nano kompüterlər gəlməmişdən bunu yadda saxlayaq. Bu həmişə bizim kinolarda gördüyümüz bu iki dənə ütünü bir-birinə sürtüb yıxılanın üstünə vurmaq bir şeyə çevrilib də. Yəni sanki bütün hər şey ondan müalicə olunur. Ondan ibarətdir. Yəni çox kinematografik elementdir ona görə onu sahə edirlər. Doktor bunu açıqlaya bilərsinizmi? Bu nə qədər artistizmdir, nə qədər reallıqdır? Açıqlaya bilərəm. Və hansı tezliklə bundan istifadə Bir əslində tələbələrlə mən dərs deyəndə bunu çox zarafat edirik də, çox müzakirə obyekti olur. Problem ona ibarətdir ki, biz hamımız düşünürük ki, yəni insan ölürsə, ürək dayanıbsa, çoxlayan kimi düzələcək. Əslində bu belə deyil, bu səhvdir, yəni kinematografik səhvdir. Normalda aritmiya olan xəstələrdə şok tövsiyə olunur. Ürəyi durmuş insana şok tövsiyəsi yoxdur. Artıq durur. Ürək durmuş insana masaj eləmək lazımdır. Yəni ürək masajı deyə bir şey var da, yəni o CPR deyə. Bilavasitə masaj. Hə, bilavasitə masaj eləmək lazımdır. Masajdan sonra ürək oyanarsa, aritmiyaya başlayarsa, biz o şokluyub aritmiyanı normal ritmə qaytara bilərik. Bunun ideyası nədir? Ora elektrik impulsu vermək ya. Kompüter işləməyəndə nə edirsiniz? Yandırıb söndürürük. Aç qapı. Restart. Yəni restartdır. Yəni orada belə deyək, ürəyin içində bir ocaq deyil, sinus düyünü deyil. Aha. Müxtəlif xaotik ocaqlar əmələ gəlir. Müxalifət kimi də belə deyək. Siz dediniz o 5 dənə, hə? 5 yox, ehtiyat variant. Daha çox. Yəni, hər bir əzələ
kaos şəraitində olur. Hər bir əzələ özündən impuls verir, özü yığılır. Yəni bir iqtidar olmur ortada. Aha. Ona görə əslində o harmoniyası olmalıdır, hə? Bunlar hə, bir ritmdə. Bir impuls, olmalıdır. Bir insan impuls vermir, bir düyün impuls verməlidir, o impuls yayılmalıdır. O burada isə kiçik inqilab baş verir içəridə. Milyonlarla hüceyrə başlayır özündən impuls verməyə. Deyir ki, mən özüm yığılacağam. Ona görə bundan hamısını susturmaq üçün bir dənə güclü bir impuls verilir. Hamısı susur, şok vəziyyətində qalır və ilk oyanan sinus düyünü olur ki, onun da funksiyası oyanmaqdır elə. Məhz onlar oyanan hüceyrələrdir. İlk bu oyananlar. Normal ritmə qayıdır. Yani, normal ritmə qayıdır. Yəni elə bir keçir. Fantastik bir filmin sujetidir. Ha, bu gündəlik həyatımızda. Isaac Asimov yəqin yazardı belə bir şey. Yəni normalda bir belə kardioloqun o ütüləri istifadə etmək sıxlığı nə qədərdir? Yəni ayda bir dəfə, iki dəfə ehtiyac olur ya bu illə bir dəfə olan bir şeydir. Təəssüf ki, bu xəstəxanada biz çox tez-tez bunu eləmək məcburiyyətinə qalırıq da. Yəni beynəlxalq qaydalara uyğun olaraq aritmiya deməkdə insan öləndə onun ürəyi dayanır. Hı-hı. Yəni dayanmadan ölmək mümkün deyil. Yəni bu dayanmalıdır və insan ürəyi dayanırsa biz həkim olaraq məcburuq istənilən xəstəyə müdaxilə eləyək. Yəni ay bunun yaşı çatdı və yaxud da bunun xəstəliyi ağırdır, belə bir şey yoxdur. Yoxdur. İstənilən insanın ürəyi dayanması zamanı ona müdaxilə olunmalıdır. Masaj olunmalıdır və aritmiyası varsa defibrilə olunmalıdır. Mən yeri gəlmişkən çox maraqlı bir viral video izləmişdim. Yeni doğulan körpə hansısa 20 dəqiqə ərzində nə ciyərləri açılır, nə ürəyi döyünür və siz dediyiniz həmin o prosedurları elədikdən sonra göm-göy balaca bir körpə və başlayır birdən-birə nəfəs almağa, ürəyi döyünür. Yəni demək bu hökmən olunmalıdır. İstənilən insana sağlam. Yəni probleminin asılı olmadan. Təbii ki, yenə deyirəm qəzalarda olan ciddi problemləri, yəni fəaliyyətləri, yəni qan dövranı bərpa eləyib, orqan fəaliyyətini bərpa eləyə bilərsə, biz o qan dövranı bərpa eləməliyik. Yəni o deməkdir ki, xəstəxanada istənilən ölümcül xəstə, yəni heç kim ya Allahın rəhmətinə qovuşdu deyib ayrılmır. Yəni doktorun bu proseduru var, prosedur hökmən normal qaydalara uyğun olaraq 50 dəqiqə ərzində CPR olunmalıdır. 50 dəqiqə. 50 dəqiqə ərzində. Bəli, o 50 dəqiqə CPR edə biləcək doktor nə qədər əzələ qüvvəsi var? Bir xəstədən getmir axı, yəni bir həkimdən də getmir. Yəni bu komandadır. CPR komandası deyə bir şey var və biz 2 dəqiqə, 5 dəqiqədə bir dəyişilir o masajı eləyən insan. Amma standart ssenarimiz var da bundan bağlı. Bəli, bəli, bəli. Prosedurlar var. Nədən sonra nə olmalıdır, nədən sonra? Prosedurlar var. Hər kəs öz işini bilir. Orada çox belə orkestr kimi hər tibb bacısı, hər həkim, hər köməkçi, hər kəs öz işini bilir. Kim nəyi necə kim və bu əvvəlcədən də məşq edilir. Ki bu belə bir problem olsa, hə, treninglər keçirilir ki, belə problem olsa nə edəcəksiniz? Uğurla, uğurla nəticələnən belə olub prosedurunuz? Çox var, çox var. Çox var. Nə hiss edirsən bu? Həkimlik olmağımızın səbəbi budur. Yəni. yəni ürək dayanır, dostlar. Bu səhnəni zaten film kimi düşünün. Film kimi düşünün. Ürək dayanır. Anında həkimlər yığışır başına və prosedur başlayır. Prosedur zaten öncədən işlənmiş prosedurdur. Heç kim sağa-sola qaçmır. Hamısı soyuq qanlı. Doktor qaytarır. Həmin insanı qaytarır. Və sırayla CPR dediyimiz ürək masajı başlayır. Aha. Və ürək masajı bizim o filmlərdə gördüyümüz yumuşaq bir proses deyil. Yəni bildiyiniz baya bir təziqlə üzərindən çıxıb iş görməlisiniz və yorucu bir prosesdir. 2 dəqiqədən bir insanlar dəyişirlər. Yəni, orada yoruculuq önəmli deyil. Orada insanı həyata qaytarmaq önəmlidir. Neçə dəqiqə? 50 dəqiqə maksimum proses getməsi lazımdır. Bəli. 50 dəqiqə davamlı masaj. Yəni 50 dəqiqədən sonra artıq əgər bərpa olunmursa ritm və yaxud da hemodinamik olaraq xəstə bərpa olunmursa, o zaman müzakirə olunur və yəni dayandırmaq nə əlaqədar qərar qəbul olunur. Yoxsa şans varsa yenə davam etdirilir. Məsələn, dönən xəstənin ilk reaksiyası nə olur? Sizi görür gözündən də açır. Yadında olmur heç nə. Yadında olmur. Xeyirdi buralardasınız. Yəni nə oldu məsələsi? O sırada zarafatlar başlayır ki, tuneldə miydin, işıq gördün mü, rast beləsən məsələn. Doktor, o da sual verək bu. Tunel söhbəti var, doğrudur. Ha, bəziləri deyir, bəziləri demir. Yəni ya bir də orada o, bu sual da verir. Bu qabırğa sınması məsələsi doğrudurmu CPR vaxtındakı çox güclü salandır. Gənc insanlarda yox, amma yaşlılarda 100%. 100%. Amma yəni iki zərərdən birini seçməlisən də, yəni. Yəni bəli, o ilə yığmaq lazımdır ki, o əzələni şey qan qabağı etsin. Bizim bir dinləyicimiz də yazır, Emin Tağıyev, doktordan, anjudan sonra qolda göyərmələr əmələ gəlir. Nədən ola bilər? Gəlin belə danışaq da. Angiografiya nədir? Müayinə üsuludur. Və dolayısıyla biz damarın içinə giririk. Damarın içinə girəndə də təqribi o damar təbii ki divarı zədələnir. Və müəyyən miqdarda qanaxma ola bilər. Və o qanaxma da dəri altı toxumalara yayıldığı üçün göyərir. Necə ki biz əlimizi, ayağımızı bir yerə vuranda göyərmir. O xırda kapillyarların partlaması deməkdir. Qansızma deməkdir. Yəni o qansızma, o oralara qansızma olur və o göyərir. Amma bu normalda 1-2 həftə ərzində yavaş-yavaş saralıb, yaşıllaşıb keçib gedir.
meselesi. Yani. Ama sinirlerin olmamağına rağmen hem görme olur. Siz dedik ki sinirler yoktur orada. Dert damarların içerisinde. Yani ağrı reseptörleri yoktur. Ağrı reseptör. Sinirlenme her yer, organizm her yerinde sinir var. Sinir var. Söhbet reseptörlerin olmalıdır. Daha bir sual var. İndiki standartlara CPR bir dövriye necə basılma ve tənəffüs var? CPR. İndiki standartlar, anladınız. Normalde. Bizi de anladım. CPR nedir? Cardiopulmonary resuscitation, yani ürək ağrıcı canlandırılması. Aha. Yani biz sadece ürəyin canlanmasından getmir söhbət. Eyni zamanda oksigen tələbatını da ödəməliyik orqanizmin. Ona göre eyni zamanda hem ürəyə basılır. Aha. Bir nəfər insan isə süni tənəffüs eləmək məcburiyyətindədir. Klasik o öpüş məsələsi var. Hə, öpüş məsələsidir. Və zamanla qaydalar dəyişir. Aha. Və bu asılıdır CPR-da neçə nəfər iştirak eləyir. A, yəni o ritmi də nail olmaq üçün. Normalda 15'e 2 deyə bir sistem var. Siz 15 dəfə basıb 2 tənəffüs verirsiniz. Əgər çox adam varsa, əgər bir nəfər, məsələn, siz elə bir yerdəsinizsə ki, xəstə var və siz varsınız, yəni zərər çəkən var, siz varsınız və heç kəs sizə kömək eləyə bilmir, o zaman siz 15 dəfə basıb 2 dəfə tənəffüs vermirsiniz. Siz sadəcə basırsınız. Yəni araşdırmalar aparılır. Yəni əgər sadece bir insandırsa, bəli, daha üstün sayılır. Yəni sadəcə bas ürək döyünsün. Hani orqanizm pasiv olaraq oksigeni kənardan alar, amma ürək əsas döyünsün. Doktor, bunu hər kəs bilməlidir, eləyə bilər bunu hər kəs. Normalda xaricdə bütün işçilər, xüsusən də administrativ və qeyri-administrativ işçilər bu BLS ACLS kursları var. Yəni basic life support. Yəni xəstəxana işçilərinin hamısı bunu bilməlidir. Normal isə hamısı bu tədrisdən keçməlidir ki, heç olmasa ilkin köməyi göstərə bilsinlər. Əziz dinləyicilər, demək həmin situasiyada panikaya düşmək, nə bilim, nəsə emosional hərəkətlər yox, sadəcə olaraq birbaşa ürək hərəkətləri eləmək lazımdır. Yəni o dil çıxartmaq və yaxud da üzü çevirmək yox, dilini qatlamaq, su vermək yox, daha çox yəni paltardan zaddan nəbzi hiss eləmək lazımdır. Nəbzi var mı yoxsa yox? Nəbzi boynundadır. Biz həqiqətən də bu ilkin life support mövzusuna girəcək. Məncə bura çox da girmək. Mən biraz texnologiya mövzusuna qayıtdım. Növbət texnologiya. Nano texnologiyalarla mən danışmaq istəyirəm, doktor. Nano belə bir filmlərdə də olur ki, belə qana buraxırlar və çoxlu balaca-balaca obyektlər gedirlər, otururlar və məlumat göndərirlər, bir-birinlə danışırlar. Bunlar sci-fi filmlərində çox var. Onun nə qədər reallığa yaxınlaşır və nə qədər biz buna yaxınıq? Hal-hazırda səhiyyə ilə əlaqədar belə deyək də çox sert qaydalar var. Dolayısıyla isə bir şeyi sistemə daxil etmək üçün istifadəsi üçün illər keçməlidir. Yəni 10 illər keçməlidir hətta. Və ona görə o nanotexnologiyalı hazır tipdə yoxdur. Çox az səviyyədədir. Bəzi dərman maddələrinin inyeksiyaları zamanı nanotexnologiya istifadə olunur. Amma ümumi götürsək, gələcəyimiz çox parlaqdır. Doktor, çox təşəkkürlər. Qısa bir fasiləmiz var. Texnopolis yeni efirdədir. Bizi dinləyin. Aha. O qoymurlar da onları. Yo, ümumiyyətlə, insan orqanizmi tibbi sahə çox konservativ sahədir də. Nəticəni bilmək üçün azı 15 il lazımdır. Gerçək nəticəni bilmək üçün. Ona görə indi insanın bədənində nanotexnologiya. Yəni eksperimental şəkillər vardır, çox şeylər var, amma təsdiqlənmiş çox azdır. Amma buna baxmayaraq var və istifadə olunur. Xüsusən də bu pacemakerlər tərəfə. Bu pacemakerlərə ildən ilə yeni funksiyalar əlavə olunur. Yəni artıq pacemakerlər sadəcə yüksək vermir. Nə boyda da pacemakerlər? Sıçı korkas. Bu boyda. Yəni dəxli var ki, olğun adamdır ya gəncdir? Yoxsa onların ölçüsü var? Yoxsa eyni şeydir, standartdır? Yox, standart pacemakerlər var. Təbii ki, onların da növləri var. Yəni defibrillator funksiyası olan pacemakerlərin qalınlığı biraz başqadır, çünki onların içində batareya var, qalın batareya var. Amma sadəcə impuls verənlər nisbətən daha balaca olurlar. Xırda pacemakerlər hansı ki sadəcə izləmək funksiyası var. Uşaqlara impuls olunur vermələr. Yoxsa? Olur. Olmur, hə? Yəni, onlar daha balaca olur yəqin. Çox xırda olur. Onları məsələn döş qəfəsi tərəfə qoya bilmirik, çünki burada döş qəfəsi çox incə olur uşaqlarda, dəri altı qata çox olur. Qarın boşluğunu yerləşdiririk pacemakeri. Yəni orada daha çox yer var, yəni bağırsaqların arasında. Burada kimdir aparıcı şirkət? Kimlər eləyir? Yəni, Britaniyada eləyirlər? Nəyi? Pacemaker yoxsa Almaniyada? Yox, bütün dünyada olduğu kimi lider Amerikadır. Yəni və doğrudan Amerika. Bəli. Oranın firmalarıdır və dünya üzrə hani pacemakerlərin ən belə deyək də reklam olmasın amma ən çox istifadə olunanlar bir Medtronic firmasıdır və St. Jude firması var. Bunların pacemakerləri Amerikadır, Yaponiya. St. Jude. Medtronic var. Medtronic, St. Jude, Biotronic var, Almaniyanın firması var. Boston Scientific var, Amerikanın firmasıdır. Abbott firması var. Yəni bunlar
bu sadece pacemaker istasyonu değil, qabağa dartan firmalardır. Çünkü tabii araştırmalar da vardı ona göre. Sadece impuls vermirler, artık organizmde olan maye balansını ölçürler. Organizmin hərəkət və yaxud da sakitliyində olduğunu ölçə bilirlər. Yəni, çox şeyləri ölçə bilirlər. Texnopolis davam edir. Daha doğrusu biz finish xəttinə doğru yaxınlaşırıq, amma bu vaxtın necə gəlib keçdiyini heç bilmədik. Elnur İsayevdir qonağımız, kardiolog. Bəli, dostlar, deməli biz bu... Bura gələnə qədər nələri yaşadıq, böyle ağzımız açıq, gözlərimiz bərəlmiş və doktorun maraqlı söhbətlərinə, maraqlı müzakirələrinə qulaq asırdıq. Çünki suallar verdik və bütün sualların nə qədər yeni bir şeylər öyrəndik və mən düşünürəm ki, sizlər də bundan faydalandınız. Deməli, biz nələr öyrəndik dostlar? Biz öyrəndik kardiologiyanın haradan gəldi, haralara gəlmişik, bir kardiolog olmaq üçün nə qədər yol var. Və əslində kardiologiya çox cavan tip sahəsiymiş, onu da bilmirdik. Bəli, invazivi öyrəndik. Cərrahi baxımından. Bəli, invazivin nə qədər yeni bir şey olduğunu, invaziv edib ürəyi daxil olub, nələr, nə oyunlar çıxarda biləcəyini onu gördük. İnsan sağlamlığı üçün nə qədər önəmli olub, olmağından danışdıq. Eyni zamanda ütü fenomenini izah elədik. Kilolarda olan kinematografik elementi izah elədik. O bir-birinə sürtülüb vurulmuş, onu izah elədik. Hər bir insanın sonra süni nəfəs verə bilmək və ürəyi birbaşa masajını edə bilmək qabiliyyəti nə qədər önəmli olduğunu öyrəndik. CPR dedik. Və öyrəndik ki, 50 dəqiqə CPR edilməsi lazım, ürək masajı edilməsi. Çünki bu protokoldur, bəli. Bəli, xüsusiyyətidir. Və aslında biz Texnopolis olaraq biz sonuncu blokumuza gəlib çıxırıq. Sonuncu blokda mən istərdim ki, doktor bizə və bizim insanlarımıza, bu mən 1 saat yarım bunu dinlədim. Mənə faydası nədir? Mən necə edim ki, ürək sağlamlığım yaxşı olsun, o danışdığımız o qorxulu şeylər necə olsun ki, mənim başıma gəlməsin. Əsas mənim bugündən götürəcəyim nədir, yəni bu faydalanacağım nələrdir? İstərdim ki, doktor bir ümumi bizim insanlarımıza məlumat versin. Yəni, mənə görə daha çox agah olmaqdan gedir söhbət. Yəni, bir bunu düşünün, düşünməkdir vacib. Və həyatımızda olan dəyişiklikləri yəni, bugündən eləməyə çalışın. Yaxşı, birinci gündən başlayayım və yaxud da gələn ayın deyilmə. Belə bir fenomen var. Bu həftədən birinci gündən mən başlayacağım. Bunu da eləyin məsələsi. Yəni, Allahın köməyi ilə bugünün işini sabaha qoyduğum məsələsi olmasında. Yəni, bugündən başlayaq və bugündən etibarən öz sağlamımızı düşünək. Yəni, əgər bir insan sağlam yaşamaq istəyirsə, ürək nöqtəyi nəzərdən, inan ki, sağlam həyat və idman kimi yəni, üsullarla, pəhriz və yaxud ona bənzər üsullarla çox, daha çox özünü qoruya biləcək. Neyin ki, gələcəkdə bir şey olsa həkimə gedərəm, eləyər. Yox. O vaxt ki, problemlər çözülməsi çətin olan problemlər olacaq. Okey. Yemək və idman. Yemək mövzusunu müəyyən qədər dedik və idman mövzusunu. Əsas xülasə eləyək. Bəlbə stresdən, bugünün stresindən necə qurtulmaq? Yəni, daha çox ürəyə təsir eləyən streslər. Çox vacib risk faktorlardan biridir stresimiz. Ondan necə özümüzü qoruyaq? Necə müdrik olaq? Məncə bunun saatlar lazım olacaq bu haqqda danışmaq, amma yəni, ən azından hər şey, bütün problemlər həll oluna bilər cavabını fikirləşmək lazımdır. Hər bir çıxış, yəni hər bir problemdən ən az 2 dənə çıxış yolu var, şeyi yadda saxlasaq düzələcək deyə düşünürəm. Və çox vacib olan şey, heç vaxt sağlığınızı yəni, indi yaxşıyam, sonraya saxlayım, yox. Check-up'lar çox vacibdir. Xüsusən də 40-45 yaşlarından sonra illik check-up'lar. Nə qədər tez erkən aşkar olunsa xırda problemlər və xırda narazı şeylər, dəyişikliklər, bir o qədər onların həlli daha asandır. Sonraya saxlamayın, sonra problemlər daha böyük olur. Okey, check-up illik gəldi, yaxınlaşdı, dedi ki, əsas ürəyinə baxdı, qanını analiz elətdirdi, bir UZ elətdirdi, bir standart bir proseduru var, bir neçədə analiz verdi, yəqin ki, həkim də bunu istiqamətləndirəcək. Yemək mövzusunda biz dedik ki, dostlar, Azərbaycan mətbəxi gözəldir, amma yenə də balanslı yeməyimiz lazımdır. Ətə biraz yox deməyimiz lazımdır, amma yenə də daha çox bitki mənşəli yeməklərə üstünlük verməyimiz lazımdır. Yağa diqqətli olacaq, duza diqqətli olacaq. Duza inanılmaz diqqət, yəni maye miqdarına diqqət, yəni nə qədər çox maye eksik, yəni gündəlik normanız cəmi duza 1 qramdır, ondan artıq orqanizm istəmir, onu yəni, yükləməyin. 4 qramdan, yəni normalda dediyim kimi bizim şeydə, hər bir insan ortalama 10 qram yeyir. Orqanizm 5 qramdan yuxarısını çıxarda bilmir orqanizmdən. Yəni, çatdırmır, böyüklər çatdırmır. Ona görə toplanır sizin orqanizminizdə. Təbii ki, o da mənfi şeyə gətirir, çıxardır. Yağlı, zeytun yağını xüsusən önəm verdik. Maye miqdarının suyun artırılması bir mənalı olaraq. Bütün alkohol istifadəsi. Onunla əlaqədar belə bir haşiyə çıxmaq istəyirəm. Tütünlə düşmənlik bir mənalı olaraq. Spirtli içkilərlə əlaqədar təsdiqləmiş elmi araşdırmalar var ki, qırmızı şərab
qan damar sistemi üçün faydalı ola bilər. Amma əgər litrlərlə yoxdur. Hər gün bir qədəh qırmızı şərab. 1 mi 2 mi idi? 1 qədəh. 1 deyir. Amma bu o deməkdir ki, siz bir həftə ərzində o 5-ini yığıb 6-cı gün hamısını içə bir pul kaça çəkirsiniz. Hər gün bir qədəh. Hər gün bir qədəh. Dostum bu tərəfi dedik. Sonra demək idman tərəfini dedik. Yəni o idman zalından yazdırıb ən ağır nədir? Mən onu edəcəyəm. Yox, yəni daha çox kardio və yüngül fitness. Yəni məqsəd əzələ həcminin artırılması deyil. Məqsəd əzələlərin tonusda olmasıdır. Yəni bütün oynaqların işlək vəziyyətdə və əzələlərin tonusda olmasıdır. Bəsdir, adi üzgüçülük və yaxud da kardio və yaxud da fitness ola bilər, da yoga ola bilər. Çünki orada da əzələlər işləyir. Budur məqsəd. Yəni o gedib özümə əzələ yığacağam, nə bilim çiyinlərin. Yox, sadəcə bütün əzələ qrupları. Yəni güzgüdə özünə baxanda xoşuna gəlirsə eləsin. Amma bu əlavə maddələrin təsirini olmamalıdır da, yəni özü eləməlidir. Əzələlərin böyüməsi ürəyin ritminə nə qədər təsir edir? Əzələ kütləsi artdı, ürəyə ağırlıq gətirirmi bu? Daha çox əzələ. Elə deyil. Çünki ondan paralel ürək də işləyir. Yəni əzələ kütləsi artdıqca ürək də orqanizmin tələbatına uyğun olaraq öz kütləsini artıra bilir, qalınlaşa bilir. Ha, ürək qalınlaşa bilir. Adaptiv orqandır. Demək stereotipmiş. Demək ki, o stereotipmiş dostlar. Çünki belə bir stereotip var idi ki, yəni əzələ sayı həcmi çoxaldı, bizə ürəyin gücü çatmır, ora qan çatmağa, ürək ağırlıq düşür. Yox, ürəyi elə sadə bir orqan olaraq qəbul eləməyin. Deməli, davamlı bir yürüyüş, davamlı bir aktiv həyat. Periodik. Periodik. Çox vacibdir. Balanslı uzaq. Yemək, stresdən uzaq, biraz belə, nə bilim, Tibet müdrikləri kimi. Bu da keçər, hə? Hər şey keçər. Yəni, hamısı həll oluna bilən şeylər. Doktor, çox təşəkkür edirik. Gəldiyiniz zamanınızı ayırdınız. Biz həqiqətən də çox faydalandıq, özümüz adına deyirik. Ümid edir ki, dinləyicilərimiz də faydalandılar və çoxluca suallar ünvanlandı, onlara cavab verdik. Dostlar, sizin suallarınız yenə də varsa, bizi çıxmaqorçusu ünvanlandırın, biz doktora yenə də onları istəyirəm. Doktor İsayeva çatdıracaq onları və o sizə cavablandıracaq, biz o cavabları yerləşdirəcəyik. Çox sağ olun, təşəkkür edirik. Mən ümid edirəm ki, radio eşiri sizi yormadı çox. Yox, çox zövqlü. Dostlar, Texnopolis bugünkü efirdə öz işini bitirdi. Veriş yazılışının dəstəyi ilə Barama Media diqqətini təqdim etdi. Növbəti görüşlərinizə qədər biz İmran Bahırov. Və Aynur Kərimova, sizinlə sağollaşırıq. Bugün Texnopolis sizinlə bu qədər qala bildi. Sizinlə saat yarım bir yerdə olmaq bizə böyük zövq verdi, əziz dinləyicilər. Dəyərləriniz, təkliflərinizi bizə hökmən Texnopolisin Facebook səhifəsində, texnopolis.az-da yazırsınız və biz onları hökmən cavablandırırıq. İstəyirik sizə faydalı olaq. Bu şənbə günü fayda qazandığınız üçün Texnopolis oldunuz. Biz sizi çox sevirik. Ürəyinizdən müğayət olun. Əziz Facebook izləyicilərimiz, çox sağ olun. Emin müəllim, hamını, Səbuhi müəllim, hamını sağ olun. Gözəl suallar verdiniz və ümid edirik ki, cavablandıra bildik. Görüşərik gələn həftə. Sağ olun.